Bəli, sabahınız xeyir. Biz gəldik və gəldik ki, hər səhəri sizə nə deyək? Oyan Azərbaycan demək üçün gəlmişik evinizə. Sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, bugün istirahət günüdür, amma istirahət günündə yatıb qalmaq olmaz. Vaxtını zamanında oyanmaq lazımdır ki, aktiv istirahətinizə yetərincə diqqət və vaxt ayıra biləsiniz. Əlbəttə, bugün bizim efirə gəlib hazırlanmağımızda bizim bir çox dostlarımız var ki, olan əməyi var. Onlara ilk öncə təşəkkürümüzü bildirmək istəyirik. İlk təşəkkürümüz əlbəttə, bax, bu gözəl saç düzümümə görə xüsusilə səhər saat 6 tamamdan məni qızıl barmaqları ilə işləyən və bizim bütün Oyan Azərbaycan heyətinin üzərində çalışan Usta Qız xanıma təşəkkürümüzü bildirmək istəyirik. Və əlbəttə, nəzərinizə çatdırmaq istəyirəm ki, Usta Qız xanım hal-hazırda çox gözəl bir məkandadır ki, Naz Büyütçüdə yerləşir. Bu məkan harada yerləşir? Çox rahat bir yerdədir. Elə Yasamal rayonunda Bayraq ki var, bax, bayraq meydanı deyirik biz ora. Gözəl bir parkın ətrafında çox gözəl bir studiyası var ki, inanın, rənglərdən siz də feyziyab olacaqsınız, xüsusilə də Qız xanımın işindən. Bəli, mən də Qız xanıma təşəkkürümü bildirirəm. Buradadır, artıq təşəkkürümü bildirdim, amma yenə də xatirə olsun deyə audio-vizual formatda da onu təbrik edirəm, təşəkkür eləmək istəyirəm və təşəkkürlər, çox sağ ol ki, gəlmişdir. Amma bir təşəkkürüm də var, bu da ki, saç kəsimimə və rənginə görə Aura Studiyadan Elşənərdir. Uzun illərin dostudur, onun da qızıl barmaqları var. Həmişə peşəkarlara etibar eləmək lazımdır ki, özümüzü güvənli hiss eləyə bilək. Daha sonra isə təbii ki, saçımız əgər qaydasındadırsa, makyajımız qaydasındadırsa, xanımlara nə lazımdır xoşbəxtlik üçün? Təbii ki, gözəl geyim lazımdır. Geyim üçün isə mən Aytac Butika təşəkkürümü bildirmək istəyirəm, xüsusilə Nazlıya. Və mən isə geyinmə görə əlbəttə dərin təşəkkürümü bildirmək istəyirəm Koko mağazasına. Koko mağazası deyəcəyiz, harada yerləşir, çox rahatlıqla sizə deyəcəm ki, Nizami kinoteatrına üzü bulvara düşən istiqamətdə yolun solundadır. Qırmızı gözəl mağazadır ki, yaxınlaşaraq gözəl libasları elə siz də sahib ola bilərsiniz. Və əlbəttə ki... Bəli, bütün gözəl geyimləri, ümumiyyətlə, fransızlar deyir ki, heç vaxt ayaqqabıda qənaət eləmək olmaz. Amma bizim bugünkü dostumuz ki var, baxın. Bu da əlbəttə ki, Afqodur. Hədiyyə eləyən Afqoşusa təşəkkürümüzü bildiririk. Çox sağ olun. Afqoşus harada yerləşir, Fürüm? Afqoşusun 3 məkanı var. Həm 28 May metrosunun çıxışında, prospekt tərəfindən belə deyək, Azadlıq prospekti tərəfindən, bəli, eyni zamanda Əcəmi metrosunun yaxınlığında və Sumqayıtda düz heykəlin yanında yerləşir ki, siz də yaxınlaşaraq gözəl ayaqqabılara sahib ola bilərsiniz. Və əlbəttə ki, bugün, ümumiyyətlə, bilirsən, söhbət nədən gedəcək bizdə? Bəli, mən elə o haqda danışmaq istəyirdim, Fira. Yəni, gözəlliyimiz üçün biz ünvanlarımızı sadaladıq. Amma bugün verilişimizdə hansı maraqlı hadisələr baş verəcək? Bilmək istəyirsinizsə, bilsən, bu təqdimatı mən edim. Ona görə gəlin anonsları izləyək, daha sonra yenidən bərabərik. Bugün İtalyan mətbəxinin möcüzəsi sayılan pizza bişirəcəyi sizin üçün. Hər bir qadın həyatı boyunca ən azı bir dəfə rəfiqəsinin və yaxud da canciyər qonşusunun paxıllığı ilə üzləşir. Rəfiqənizlə digər ortaq tanışınızın qeybətini həvəslə qılanda, bilin ki, gec-tez oxşar aqibət sizi də gözləyə bilər. Macera turizmi ilə adrenalinizi ən yüksək səviyyəyə qaldıraq, istərsə də şəhərin səs-küyündən ayrılaraq, bir neçə gün səyahət kənd həyatınızı təcrübədən keçirə bilərsiniz. Görəsən, bu səyahət bizə neçəyə başa gələcək? Ənənəvi kitablarla elektron kitablar arasında da soyuq müharibə rüzgarı əsir. Tək ki, bundan zərər görən oxucu olmasın. Elektron kitablar, kitabxanalar çıxandan sonra gənclər güya oxumurlar. Kitab oxuyanların sayı çox azalır. Bizi çox adam kitabın bəzəyi üçün saxlayırlar. Hər birimizin həyatında unuda bilməyəcəyimiz günlər var. Lakin məktəb illəri, bax, elə ən saf günlərdir. Qəlbi hiss edirəm ki, bir də məktəbdə olmayacam. Həm sevindirici aldı, həm biraz kədərlənirəm, darxacaq insanlar olacaq. Yaxşı həkim olmaq, bütün qohumlarım, yəni dostlarım, yəni pulsuz gələ bilər, yəni mənim yanıma. İllərini sənətə xərcləyən İlham, ən yaraşıqlı subay statusunu inadla özündə saxlayırdı. Bir müddət əvvəl qəhrəmanımız nəhayət ki, subaylığın daşını atdı. Yemək pişirmək biraz yorul məni, evin yığışdırmaq xüsusilədir, hamısı mənim boyunda. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə ölərik.
Əlbəttə ki, verilişimiz başlayar başlamaz, dəyərli dostlarımıza təşəkkürümüzü bildirmək istəyirəm. İlk öncə əlbəttə ki, başlayacağım Madera Hospital-dan. Və nəzərinizə çatdırmaq istəyirəm ki, Madera Hospital Azərbaycanda artıq 4 ildir ki, fəaliyyət göstərir. Tibbin bütün sahələri ilə siz, dəyərli dinləyicilərimizin və izləyicilərimizin ixtiyarındadır. Ünvanlara gəlincə, nəzərinizə çatdırım ki, Madera Hospital Ayna Sultanova heykəlinin tam arxasında Əcəmi Naxçıvani 53 ünvanında yerləşir. Tibbin bütün sahələri ilə siz, dəyərli dinləyicilərimizin və izləyicilərimizin ixtiyarındadır. Odur ki, Madera Hospitala müraciət edən zaman mütləq olaraq qeyd edin ki, siz elə Xəzər Televiziyası Oyan Azərbaycan proqramının izləyicisiniz ki, sizə özəl indirim olunsun. Bunun üçün 012-992 sizin xidmətinizdədir. Zəng edin, qeydiyyatdan keçin və bütün həkimlərin qəbuluna vaxtında yazılmağa tələsin. Madera Hospitalda İsveçrədən gətirilmiş Giger və David cihazı vasitəsilə serebral iflic, insult, Parkinson, paraplegiya, tetraparez və s. əzələ və sinirlə əlaqədar olan xəstəliklərin reabilitasiyası İsveçrədə ixtisaslaşmış reabilitoloq Nuruzadə Gülnarə xanım tərəfindən həyata keçirilir. Madera. Tibbdə yeni era. Və əlbəttə ki, növbəti dostuma da mütləq olaraq təşəkkür bildirməliyəm ki, o da Azərbaycanda artıq 16 ildir ki, ən müasir mebel istehsalı məşğul olan, eyni zamanda əsl Azərbaycan brendi olan Sağlıoğludur. Düzdür, ekranda Sağlıoğlumuzun görüntüləri artıq yayımlandı və hər birinizdə bizim dəyərli Sağlıoğlumuzu görürsünüz. Nəzərinizə çatdırım ki, Sağlıoğluda bu dəqiqə çox möhtəşəm bir kampaniya var. Bu kampaniyadan yararlanmağa hər kəsi dəvət edirəm. Niyə? Çünki vaxtı çox azdır bu kampaniyanın, yəni gecikməyəsiniz deyə. Belə ki, yataq otağı və qonaq otağı dəsti ikisi bir arada 1037 AZ ilə. İnanmırsınız? İnanın, mən də inanmırdım. Amma bir çoxları artıq bunu sınaqdan keçirdi. Elə sizdə Ulduz 1441 mobil telefondan zəng edin və Sağlıoğlunun evinizə yaxın olan məkanını öyrənin ki, siz də bu kampaniyadan yan keçməyəsiniz. Daha sonra bütün mallara 30% və 70% indirim var ki, bunu da əlbəttə ki, bizim dəyərli dostumuz Sağlıoğlu sizə bu imkanı verir. Dəyərli növbəti dostumuz var ki, Nuray Limak Travel-da təşəkkürümü bildirmək istəyirəm və nəzərinizə çatdırmaq istəyirəm ki, Nuray Limak Travel bütün dünyaya sizi səyahətlər təşkil edə bilər. Sanatoriyalar, vizalar, eyni zamanda gözəl, özəl turlar təşkil edə bilər ki, hələ ilk öncə onu da nəzərinizə çatdırım ki, istədiyiniz ziyarət turlarda Nuray təşkil edir. Ümumiyyətlə, harası getmək istədiniz, təkcə Azərbaycanda deyil, dünyanın hansı yerini getmək istədiniz, mütləq istirahətinizi Nuray Limak Travel-a etibar edin. Hal-hazırda gözəl bir tur var ki, bax, oktyabrın 8-i və 9-u 2 gün ərzində, 2 gün və 1 gecə sizi Gürcüstan turuna Nuray Limak Travel dəvət edir və cəmi cümlətani 95 azayına. İnanmırsınız? Mən də inanmırdım. Amma nəzərinizə çatdırım ki, 95 azayına hər şey daxildir. Tur var, tur bələdçisi də eyni zamanda gözəl bir fotosesiyadır. Ekskursiyalardır, diskoteka, əyləncə və üstəlik də ki, otel və yemək 95 azayına. Həqiqətən də inanılmaz görsənir. 0-dan 5 yaşa qədər uşaqlar pulsuzdur, 5 yaşdan 10 yaşa qədər uşaqlar 89 manatdır. Yerdə qalan 55 yaşa qədər isə olan insanlara 95 manat ödəməklə 2 gün çox gözəlliklə Gürcüstan turunu təşkil edə bilər ki, bax, bunu da Nuray Limak Travel edir. Instagram səhifəsinə bax, elə bu dəqiqə daxil olun. Nuraylimak.travel səhifəsini yazın və orada daha hansı turlar var. Onları da bir seyirdə nəzərdən keçirin ki, artıq qışı planlaşdırmaq lazımdır. Axı yeni il gəlir. Etməyi sevənlər, sizə şad xəbərimiz var. Nuray Limak Travel-dan endirimli tur paketlər təklifi başladı. Ən sərfəli və ən keyfiyyətli səyahəti bizimlə edə bilərsiniz. İstər Azərbaycanı, istərsə dünyanı qarış-qarış gəzib, səyahətdən zövq alacaqsınız. Milli və dünya mətbəxinin inciləri, ən komfortlu avtobus və təyyarələr, əsrarəngi şəhərlərin ən rahat otellərində səyahətin və istirahətin dadını çıxaracaqsınız. Bir sözlə, ən rahat və ən sərfəli səyahətinizin tək ünvanı Nuray Limak Travel-dır.
Bəli, və əlbəttə ki, növbəti dostumuz BioLife Bambuqdur. Bax, çox gözəl dostuma təşəkkürümü bildirmək istəyirəm ki, həqiqətən də bir çoxlarını qısqandıracaq. Artıq çəkilərimdən izah olmağa başlamışam. Tam artıq çəkilərdən demək olar ki, imtina etmişəm. Çünki mən artıq gözəlliyə doğru getmək istəyirəm. Mən də artıq Sima kimi gözəl, arıq, özümə güvənli olmaq istəyirəm. Bir çox xanımlar kimi. Bax, elə sizlərə də məsləhət görürəm ki, BioLife Bambuqdan istifadə edəsiniz. Mən artıq düz bir aydan çoxdur ki, bu məhsuldan istifadə edirəm və ən azı bir aya 6 kilomu atmışam. Rahatlıqla, sağlam yolla, düzdür, bütün yağlı yeməkləri yemirəm, pəhrizim də var və eyni zamanda artıq bizim Möhkəm Ol rubrikasının təlimçisi Kənanla da artıq idmana da başlamışam ki, üstəlik bu proses tezliklə baş çəksin. Və eyni zaman nəzərinizə çatdırım ki, BioLife Bambuqdan cəmi 2 tablet səhər-səhər ac qarına içirsiniz. Mən artıq tabletimi içib sizin görüşünüzə gəlmişəm və eyni zamanda şəhərin bir çox apteklərində satışda var. Hansı aptekdə satışda yoxdursa, o zaman aptekdə müraciət edirsiniz və deyirsiniz ki, zəhmət olmasa BioLife Bambuqu bizə gətirin və əmin olun ki, bir neçə saat ərzində sizin istədiyiniz dərman, sizi arıqlatdıra biləcək dərman sizin ünvanınıza qədər gəlib çatacaq. Əlbəttə təşəkkürümüzü bildiririm BioLife Bambuqa. Artıq çəkidən əziyyət çəkənlərə şad xəbərimiz var. Lazımsız çəki kabusu geridə qaldı. Pi qatının düşməni BioLife Bambuq artıq xidmətinizdədir. Preparatın tərkibi insan orqanizmi üçün vacib olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa, maddələr mübadiləsinin intensivliyini artıraraq karbohidratlar və yağları parçalayır. Orqanizmi zəiflətmir, ishal və yorğunluq hissi yaratmır. Gözəlliyinizin və formada qalmağınızın təksiri BioLife Bambuq olsun. Və eyni zamanda növbəti dostumuz var ki, ona təşəkkürümü bildirmək istəyirəm ki, o da bizə bugündən yeni qoşulan Teodor Aleksandrdır. Teodor Aleksandr dünyanın ən qabaqçıl mebel istehlakçılarından biridir. Eyni zamanda bir neçə min ildən çox növdə klasik avantgard modern modelləri bax elə məhz Teodor Aleksandrın təqdimatında görə bilərsiniz. Bəli, keyfiyyətinə həqiqətən də söz yoxdur. Dizayn sahəsində, öz sahəsində nadir markalardan hesab olunur. Eyni zamanda Teodor Aleksandr üçün keyfiyyət böyük əhəmiyyət kəsbidir və hər bir işini mükəmməlcəsinə yerinə yetirməyə çalışır. Əsası 5000 ildən çox qoyulan əfsanəvi sənaye kimi tanınan Teodor Aleksandr yüksək səviyyəli mebel istehsalı üzrə indi ən böyük mebel istehsalçılarından biridir. Nəzərinizə çatdırırım ki, 4000-dən artıq dizaynda zərif mebellər, işıqlandırma, aksesuarlar var. Bax, eyni zamanda da qırmızı ağac, albalı ağacı, polad ağacı və s. bu kimi ağac növlərindən də hazırlanmış gözəl mebellər var ki, mebellərdə olan hər bir mozaik ki, xüsusi ağac növündən və ağac kötüklərindən hazırlanır. Dünyanın 36 ölkəsində Teodor Aleksandr satılır və artıq bugündən etibarən Azərbaycana da təşrif buyurub ki, oktyabrın 15-dən mağazanın gözəl açılışı olacaq ki, hamımız birlikdə inşallah orada olacaq. Ünvanı da sizə əlbəttə ki, nəzərinizə çatdıracağım. Təşəkkürlər Teodor Aleksandra. Əlbəttə ki, dərin təşəkkürümü bildirmək istəyirəm ekonom taksiyə. Həqiqətən də sözün əsl mənasında sizin pulunuza ekonom edən, qənaət edən bir taksidir. Ünvanı hara istəsəz zəng edirsiniz. Heç 10 dəqiqə keçmir ki, sürücü artıq öz avtomobillə birlikdə gəlirsin evinizin məkanına və sizi çox gözəl, rahat və ən əsas sərfəli qiymətə istədiyiniz məkana çatdırır. Bunu əlbəttə ki, ekonom taksiyədir. Ulduz 9111-ə zəng edin. Özləri sizə geri qayıdacaqlar. Sizin kontrollarınıza da ekonom, belə deyək ki, qənaət etmiş olurlar və eyni zamanda əlbəttə ki, sizin cibinizdən çıxan pula da qənaət etmiş olan yeganə taksidir ki, ekonom taksi. Təşəkkürlərimizi bildiririk və Sima, taksimə minim gəlib. Bəli, bəli. Əyləş taksiyə, ekonom taksiyə. 9111 artıq zəng vurmuşduq biz səhər, gəl bura. Sənin bir sualım var. Bayaq sən Teodor Aleksandr haqqında danışanda dedin ki, oyma sənətinin neçə yaşı var? 5000? 5000 ildən çox artıq istifadə olunur, bəli, təsəvvür etsin. Bax, oyma sənətinin həqiqətən marağım çoxudur. Hələ 1-2 dəfə də cəhd elədim ki, mən də peşəmi dəyişim və oyma sənətinə məşğul olum, amma məndə alınmadı təbii ki. Çörəyə çörəkçiyə vermək lazımdır, alınmadı. Qulaq gündə bir söz eşitməsə, kar olar. Həqiqətən də insan həyatını, xüsusən də çağdaş insanı, müasir insanın həyatını informasiyasız təsəvvür eləmək mümkün deyil. İnformasiyanı biz hardan alırıq? Məsələn,
siz bizim verilişimiz haqqında informasiyaları yüksək IP-si olan, auditoriyası olan, geniş auditoriya kütləsi olan Trendaz, Milli Az və Dayaz'dan ala bilərsiniz. Olur ki, bizi təşəkkürümüzü bildiririk ki, onlar bizim də bu cür sıx ünsiyyətlədir və bizim dostlarımızdır. Təşəkkürlər bizim informasiya dəstəkçilərimizə. Və əlbəttə ki, bizi informasiya dəstəkçilərinə əlavə hər gün bizə bura gəlir və bizi şəkilimizi çəkən fotoqrafımıza təşəkkür etmək istəyirik ki, bu da Baku Pik şirkətindən gəlir. Təşəkkürlər ki, hər səhər bizimlə bərabərsiniz. Bizim gözəl şəkillərimizi çəkir, özəl məqamlarımızı öz lentinizə alırsınız və əlbəttə ki, biz də bunları həm sosial şəbəkələrimizdə, həm də bizim dəyərli dostlarımız olan informasiya dəstəkçilərimizə ötürürük ki, onlar da öz saytlarında yayımlasınlar. Və eyni növbədə, eyni zamanda istəyirəm bizim Instagram səhifəmizi dəyərli tamaşaçılarımızı nəzərinizə çatdırım ki, oyan.azərbaycan Instagram səhifəsi sizin ixtiyarınızdadır ki, qoşula bilərsiniz bizə və əlbəttə ki, Facebookda bizi izləyə bilərsiniz ki, Oyan Azərbaycan səhifəsi yenə də sizin ixtiyarınızdadır. Çalışdığımız qədəri ilə hər birinizin adını burada qeyd etməyə çalışacağıq. İnşallah vaxtımız çatsa, düzdürəm. Təbii ki, vaxt elə bir qiymətli zinət əşyasıdır ki, həyatımızı bəzəyən o cür gözəllikdir ki, həqiqətən də biz nə dünənə qayıda bilirik, nə zamanı qabaqlayıb sabaha gedə bilirik. Odur ki, gərək bu saniyəmizin, bu anımızın qədrini bilək. Bir indi bir sənə haqqda danışmaq istəyirəm. Xanımların yuxudan oyanan kimi ilk öncə düşündüyü nədir? Nəyi hazırlamağı düşünürlər? Əslində hazırlığıyla düşünürlər məncə yeməyi, amma yeməkdən öncə bəlkə biraz idman edək. Necə baxırsan bu məsələyə? İdman eləyək. Gəl idman eləyək. Bax, xanımlar qida haqqında daha çox düşünür. Yəni, bu, sağlam qidaya üstünlük verən bəylərdən də yan keçmir bu fikir, təbii ki. Bunun üçün də biz Kənanı studiyamıza dəvət eləmək istəyirik. Möhkəm ol rubrikasının məşqçisi. Bəli. Və eyni zamanda mən artıq keçirəm bizim studiyamızı. Gecəsin sən də gedib bizim idman eləmək. Bəli, Kənan, buyur, gəl. Və nəzərinizə bir daha çatdırıram ki, Kənan bizə hal-hazırda Best Gym idman. Azərbaycan Bodybuilding Federasiyasının Best Gym adında olan idman zalında. Əlindəkini yerə saxla. Bu günləri sizə əziyyət vermədim, bunları gətirdirməyinə özüm gətirdim. Çox sağ ol. Bax, sağlam qidadan danışdıq, əla bir gəlmiş keç görüşmədik. Əlimi belə sıxmaq lazım deyil, başa düşürəm idmançılarda güc çox olur, amma... Simo, sən hələ ki uzun... Mən sizdən hündürəm. Hündür ayaqqabıdasın, amma mən artıq idman üçün tam hazıram. Odur ki, Kənan, biz başlaya bilərik. Başlaya bilərik. Buyur, nədən başlayırıq? Bu günləri sizə bir, belə deyək, çalışma göstərəcəm. Sıf saxrı əzəlləri üçün. Yəni, xanımların, belə deyək də... Yaralı yeridir. Yalnız xanımların yox, ha, Kənan. Ola bilər. Xanımların ən xoşladığı, belə deyim, istifadə etməsi üçün, yəni zallarda daha çox istifadə edilən əzəlləridir. Saxra əzəlləridir. Çox danışmaqda işə keçək. Göstər artıq hərəkəti və dəyərli izləyicilərimiz bizimlə birlikdə başlayırıq. Deadlift deyirlər. Buyur. Ayaqlarımız çiyinlərimizlə bir səviyyədə durur. Belimizi düz tuturuq, əllər yandı. Yandı. Aha, və belə deyək, saxra əzələsini maksimal dərəcədə arxaya verərək, belimizi və sinəmizi düz saxlayaraq, bəli, biz saxra əzələsini arxaya verərək dizlər özlərinə əyiləcək və belimizlə sinəmizi qabağa saxlayaraq əllərimizi aşağı buraxırıq və qalxırıq. Baxın, mən yandan da göstərim, bilinsin. Bu cür. Bunu neçə dəfə edirik? Haradasa belə deyək də, 4 yanaşma, 5 yanaşma, 15-15 dayanmadan, baxın, bu cür işləyirik. Başladıq. 1. 2. Mən təkrarlaya bilməyəcəm. Dabanlarla olar onu eləmək. 3. Olar. Və 4. Arda, ikinci hərəkətimiz. İkinci hərəkətimiz, mən sizə lanç hərəkəti göstərmişdim, xatırlayırsınız. Xatırlayıram, 3 gün sonra mənim ayaqlarımın ağrısı hələ də keçmirdi. İndi isə bu lanç hərəkətini saxra əzələsinə və arxa, belə deyək, baldırın bitsipsinə daha çox güc düşməsi üçün biz onu nəcə işləyirik? Qabaq biz, mən sizə göstərdiyimiz hərəkətdə biz qabağa doğru gedirdik. İndi isə biz arxaya doğru. Vay, vay, vay. Sabah mənim arxa hissələmiş deməyəcəm. Arxaya doğru bu arxa ayaq hissələm ağrıyacaq, əminəm. Reversiv gəzə biləcək Firə bundan sonra, Kənan? Bir müddət belə deyək, ümumiyyətlə, bütün xanımlarda və oğlanlarda da məşq edərkən, ola bilsin, efirə baxırlar, bunları təkrar edirlər. Sabahsı gün əzələ ağrıları olursa, bir həftə, iki həftə, 10 gün bu ağrılar olması normaldır. Çünki orqanizmdə, ayaqda elə bir əzəllər var ki, bəli, mikrozədələr yaranır və o yatmış əzəllər onlar oyanır. Və ondan sonra orqanizm öyrəşdirir. Və bir də sizə o bayaq göstərdiyim deadliftlə
arxaya lonç hərəkətinin supersetini göstərəcəm. Buyur. Bu daha effektiv bir variantdır. Baxın, başlayırıq biz lonçdan. Məsələn, 10 hərəkət bir ayağa. Bir ayağa. Elədik. Bu nəyə arıqladır? Daha sonra ayaqlardır, keçirik, değil mi? Bəli, saxırı və baldırın bitsipsini. Və sonra keçirik obrsa ayağa. 10 dəfə də bu ayaqla təkrarlayırıq. Kənan, biz yəni, sonra baxmalıyıq. Bax, mən hər dəfə bu hərəkət eləyəndə mütləq düz durmalıdır. Yerə baxmaq istəyirəm, amma bel düz durmalı, yerə də baxa bilərsiniz. Yəni onun heç bir önəmi yoxdur. Sadəcə olaraq Sima, sən bu gün dondasan, sən bu gün etməyinə. Qoy sənin yerinə mən idman edim. Axı idmançı burdadır. Və nəzərinizə çatdırıram ki, dəyərli izləyicilərim, bizi izləyirsinizsə, Kənan keçən səfər çox gözəl bir xidmət demişdi mənə ki, edən zaman əgər sizə ağırdırsa, mütləq olaraq əlinizdən də istifadə edə bilərsiniz ki, ən azı ağrını biraz azaldır. Amma Kənan, sənə bir söz deyim. Bax, bu hərəkəti gündə ən azı bir 10 dəfə etsək, mən bir dəfə etməyinə artıq bütün ayaq hissini sistemi çox ağrıyırdı. Pelikanları belə qalxa bilmirdim. Davam etdirim, göstərim. Buyur. Ki, tamaşıçılara yarımçıq qalmasın. Demə, dediyim kimi, 10 dəfə bir ayağa elədiyimiz lanç, 10 dəfə ikinci ayağımıza elədiyimiz lanç və dayanmadan keçirik deadliftə. 10 dəfə də dayanmadan 10 dəfə də bu cür hərəkət edirik. Deadlift edirik. Bu sizin olacaq bir yanaşmanız. Bu cür biz haradasa 4 yanaşma eləsək, hərəsi 10 dənədən. Bu bizə gün ərzində neçə kilo, belə deyək də, kilo atmaq imkan verəcək? Ən azı kilo kalori deyək. Gün ərzində kilo atmaq biraz böyük bir şey. Çünki 1 kiloda 8000 kalori var. 1 kilo pidə 8000 kalori var və onu yandırmaq üçün təbii ki, pəhrizi tutmalısınız və daim idmanımızı elə. Amma belə deyək, siz dayanmadan 4 həftə, 8 həftə ərzində bu günə kimi biz bu efirdə göstərdiklərimizi hər səhər ardıcılla etsəz və pəhrizimizi saxlasaz, təbii ki... Və yaxud da ki, mənim kimi tənbəllər BioLife bambuqdan istifadə etsəz. Bəli, BioLife bambuqdan da istifadə eləmək lazımdır çəkini azaltmaq üçün. Amma Kənan, o düzdür ki, yəni ilk öncə zala daxil olarkən hər bir kəs tərəzi ilə özünü ölçür. Aha. Nəticəni tərəzidən gözləməliyik, yoxsa yox, güzgüdən? Yox, nəticəni mütləq güzgüdən gözləməliyik. Və əgər başlamaq lazım siz belə deyək də, qarnınızı əritmək istəyirsinizsə, yəni qarnınızın pi qatını azaltmaq istəyirsiniz və onu ölçmək istəyirsinizsə, ən yaxşı, yəni bizim metrə ilə ölçürük, harasa qeyd edirik, bir aydan sonra biz yenidən nəticələri müqayisə. Çünki tərəzidə göstərilən, adətən tərəzi bizi alladır onunla ki, siz pi qatını azaltdıqca məşq etdikcə, siz əzələ qatını da inkişaf edirsiniz. Belə deyək, biz işlədirik saxra əzələsini, saxra əzələsi böyüyür və biz formaya gəlirik. Onunla bərabər bizim piyimiz də gedir. Ona görə də... Nəzərə alaq ki, məsələn, 100 qram pi əgər bu boydadırsa, 100 qram əzələ ondan da bağlıdır. Mən çox özür istəyirəm, mən başım işdi bu simbolu ilə. Amma izlanda alına gediriksə, əgər bizim geyimimiz rahat olmalıdır, Kənan. Ona görə mən simsporta minnətdarlığımı bildirirəm öz geyimimə görə. Ümumiyyətlə... Bax, gələn səfər isə bu cür rəqs edəcək, gördüyünüz kimi. Odur ki, gözəl rəqslər hazırlar, çünki biz artıq verilişimizi başlamışıq və əhval ruhiyyə ilə başlamışıq. Team Sport sənə təşəkkürümüzü bildirir və sənə təşəkkürümüzü bildirir. Best kimə təşəkkürümüzü bildirir ki, hər səhəri gəlsin, bizimlə burada açırsan. Təşəkkürlər. Əməlimiz güclüdür bu arada. Sənin zəhmət olmasa, belə deyək, əşyalarını artıq yola salırıq. Bəli, amma çox uzaq aparın, onlar bizə lazım olacaq. Biz də işdən sonra idman eləməliyik. İdman eləməliyik işdən sonra, amma Fira, bilirsən nəyin vaxtıdır? Nəyin vaxtı olmasından olmayaraq, bir dənə reklam edəcəm qısa. Qısa nəyə reklam edəcəm? Əlbəttə, bizim Instagram səhifəmizi reklam edəcəm ki, daxil olursunuz oyan.azərbaycan səhifəsinə və əlbəttə ki, Facebookda bizi izləyə bilərsiniz ki, Oyan Azərbaycan sizin ixtiyarınızdadır. Amma indi əsir. İndi isə əsl reklamların zamanıdır. Gəlin onları birlikdə izləyək.
Bəli, biz davam eləyirik və dəyərli izləyicilərimizə nəzərinə çatdırmaq istəyirik ki, bizi mütləq olaraq sosial şəbəkələrdə izləyin. Çünki şərhlərinizi bu dəqiqə oxudum. Çox xoş oldu bu sözlərinizi bizə alma. Həqiqətən də oyan.azərbaycan sizin ixtiyarınızdadır. Və Sima hal-hazırda dünənləri bilən bir rəfiqəm var, məni hal-hazırda burdan izləyir. Bizim ümumi tanıdığımız Çinarəmiz. O dünən əməliyyat olunmuşdu. Və hal-hazırda bilməm xəstəxanadasan, yoxsa evdəsən, yazıb ki, mən sizi izləyirəm. Çinar, sənə təşəkkürümü bildirirəm. Çox sağ ol ki, bizi izləyirsən. Allah sənə şəfa versin. Tezliklə ayağa qalxasan. Çünki bilirəm ki, partilər gecə həyatı səni gözləyir. Sən oyanmalısan, sən gözəl rəqs etməlisən və eyni zamanda öz tamaşaçılarını da hər gün səhər efirdən salamlamalısan. Allah şəfa versin. Hər bir nə 2000 nə xəstəliyi varsa məncə hər kəsə sağlamaq. Arzu edirəm ki, bütün xəstələr bir gün səhər sağlam oyansın və doğmalarını, əzizlərini sağlamlığı ilə, öz pozitiv enerjiləri ilə, öz təbəssümləri ilə belə deyək, sevindirsinlər, təbii ki. Sonra bizi balaca bir izləyicimiz izləyir. Məhəmməd Əli buradan deyir ki, bibisinə və xalasına salamlarımı göndərim. Bir dənə də gözəl video göndərib bizə. Balaca, bilməm sən bizi başa düşürsən, yoxsa yox, amma izləyirsənsə biz səni öpürük. Bibisinə xalasına ayıra bilir və bizim üçün bu xoşdur. 7 aylıq balaca bir körpə balamız bizi izləyir. Təbii. Yox. Körpələr ümumiyyətlə hər bir ailədə təki o cür gözəl himn səslənsin. Çünki ən gözəl musiqi, ən gözəl, ən həzin musiqi uşaq qığıltısıdır. Hər bir evdən, hər bir ocaqdan o səsin gəlməyini arzulayırıq. Amin. Bu, təbii ki, ailənin möhkəmlənməsində, ailə daxili münasibətlərin daha səmimi olmasına, ümumi qayğıların olmasına belə deyək, bir səbəbdir. Həm də ki, böyüdükcə bizim gələcəyimizə olan ümidimizdir. Arzu edirəm ki, hər bir ailənin baxın bu cür ümidi, işığı, belə deyək, gözəl parlaq gələcəyi olsun. Və gələcək olmaq üçün evlatlara nə lazım? Yaxınımızda, həmişə ətrafımızda yaxşı dostlar olmalıdır. Bir-birinə inanan, güvənən dostlar olmalıdır. Bax, sənə gülməli bir şəkil tapmışam. Dünəndən göstərmək istəyirəm ki, bir monitora bax gör, bu xanımları tanıyırsan, Sima, yoxsa yox. Baxaq. Bizim izləyicilərimiz də baxsın. Tanıyırsan bu xanımları? Yox. Kimdir ki bunlar, Akira? Yox. Amma aktrisa, yəni o sol tərəfdəki olan xanım hardasa bir aktrisaya bənzətdim. Yox, Sima, çaşdım. Aktora da oxşur, Ayfira. Bunlar kimdir? Bunlar kimdir, mən sənə deyim. Bunlar həm populyarlıqda, həm də belə deyərdim, gözəllikdə. Üçü də xanımdır, hə? Bəli. Heç də Angelina Jolie və Jennifer Lopez-dan geri qalmırlar. Bax, bu üç xanım gözəl rəfiqədirlər, uşaqlıqdan dostluq edirlər. Angelina Jolie-dən geri qalmırlar. Geri qalmırlar, bəli, mən bunu sənə əminliklə deyə bilərəm. Eyni zamanda onlar bu yaxınlıqda, yaxınlarda 100 illiyini qeyd elədilər. Hə, onun üçün gözəldir, bəli. Bəli, 100 yaş üçün. Gladys Butler, Bernice Underwood və Ruth Hammett 1916-cı ilin yayında Vaşinqtonda anadan olublar və Vaşinqtonda hal-hazırda yaşayıblar. Bu dörd rəfiqədə, bu üç rəfiqədən biri bir xanım var idi ki, deməli Leona Barnes, çox təəssüflər ki, 100 yaşına çatmağına cəmi 2 ay qalmış dünyasını dəyişdi. Amma buna baxmayaraq, yerdə qalan üç rəfiq öz yüzilliyini qeyd elədi və eyni zamanda bütün qohumları, çox sayılı nəvələri, nəticələri ətrafında yığılmışdı. Həqiqətən də həsəd aparılacaq dostluqdur, amma bəmbəyaz, ağappaq, qar kimi həsəd aparılacaq bir dostluqdur. Bu sadiq rəfiqəlikdir. Təbii ki, burada bu sadiq rəfiqəlikdir. Yəqin ki, bunun üçün də insan faktoru əsas rol oynayır, xasiyyəti bir rol oynayır. Və bunun üçün də gözəl bölüşmə, paylaşma xüsusiyyətimiz olmalıdır bizim. Lamiyə ilə düzələr. Lamiyə ilə hər şey düzələr. Bəli, o xüsusiyyətləri biz özümüzdə vərdiş eləməliyik. Nə düzələr? Elə paxıl rəfiqələr. Axı, biz rəfiqələrdən söhbət etdik. Gəlin görək, Lamiyə bu paxıl rəfiqələrin öhdəsindən necə gələcək? Paxıllıq bir çoxları üçün adi, bəziləri üçün isə keçici haldır. Bu, daha çox özünü qadınlarda biruzə verir. Hər bir qadın həyatı boyunca ən azı bir dəfə rəfiqəsinin və yaxud da canciyər qonşusunun paxıllığı ilə üzləşir. Bu isə təkcə dostluq münasibətlərini pozmur, həm də şəxsi əhval ruhiyyəni və insanlara etibarı sıfır indirir. Hiləgərlik, dedikodu, xəyanət, hətta sənin xoşbəxtliyini pozmaq üçün cadübdür. Bütün bunlara zərif cinsin nümayəndələri arasındakı dostluqda tez-tez rast gəlinir. Bəs nəyə deyək ki, özümüzü bu dağdaca hissən qoruyaq? Zamanla münasibətlər düzələr deyib keçək, ya özümüzə rəfiqə seçərkən daha diqqətli olaq? Əlbəttə, əgər rəfiqə mütəmadi paxıllıq edirsə, bu gec-tez dostluq münasibətlərini korlayacaq. Amma elələri nadir hallarda paxıllığını hətta özünə belə etiraf edir. Buna görə də əgər sizin həyatınızda hər şey qaydasında olanda hiss edirsinizsə ki, rəfiqəniz məyusdur, düşünün. Yox, əgər münasibətləriniz sizin üçün çox dəyərlidirsə, canciyər dostunuzu dərhal energetik vampirlikdə günahlandırmağa və paxıllığını ifşa etməyə tələsməyin. Əvvəlcə öz davranışınızı təkrar gözdən keçirməyə cəhd edin.
bəlkə düzələr? Beləcə özünü paxıl rəfiqədən qorumağın əsas tezisləri. Uğurlarınızla fəxr etməyin. Həyatınızdakı yeniliklər, işdə verilən mükafatlar, qarşı cinsin nümayəndəsi tərəfindən aldığınız bahalı hədiyyələr barədə rəfiqənizə istisi məlumatlar ötürməyə tələsməyin. Mənə elə yardım gəldi. Olsun, olsun, olsun. Sən Allah. Vay, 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 vay. Ağa, badam bacı yenə suvalarda balaban çalır. Af, uf edib özünüzü yoxsul göstərməyin. Rəfiqənizə nümayiş etdirməyə çalışmayın ki, sizin həyatınızda hər şey pisdir, paxıllıq ediləsi bir şey yoxdur. Çünki bu kənardan saxta görünəcək və rəfiqəniz dilinə gətirməsə də ürəyini düşünəcək. Necə də közdür də hər şey var, amma mənim üçün göz qaytarır. Digərlərinin şəxsiyyətinə alçatmayın. Əgər rəfiqəniz güclə dolanırsa, son bir ildə özünə babat geyim belə ala bilməyibsə, yanında oturub yeni xəz kürkünüzün od qiymətinə olduğunu vurğulamayın. Yaxud rəfiqənin özünün, ərinin gəlirli işi yoxdursa, ona güya ürəyiniz yanır kimi, sənin ərin də bivecin biridir, bezmədi sürünməkdən. Bu da həyatda yaşayırsan, yaxud toya məclisə gedəndə, ay qız, al bu bahalı komplektimi tax, qoy filan kəsin gözü çıxsın tipli sancmalardan əl çəkin. Bəli, bəli, özünüzə etiraf etməsəniz də, əslində bunlar yaxşılıq, acımaq deyil. Natural sancmadır, özü də ən zəif yerdən. Halbuki, məncə 50-dən çox məsum canlının diri-diri, soyulmuş dərisi ilə fəxr ediləcək heç nə yoxdur. Tam əksinə. Rəfiqənizlə digər ortaq tanışınızın qeybətini həvəslə qılanda, bilin ki, gec-tez oxşar aqibət sizi də gözləyə bilər. Sizi də başqası ilə müzakirəyə çıxaracaqlar. Üstün olduğunuzu hiss etdirməyin. Sizdən xahiş edilmədiyi təqdirdə, nə dərəcədə ağıllı, bacarıqlı, evdar olduğunuzu rəfiqənizin az qala gözünə salmayın. Rəfiqənizi ruhlandırmağa çalışın. Əgər rəfiqəniz paxıllıq edirsə, deməli özünü qiymətləndirməsi aşağı səviyyədədir və o həyata küskündür. Onun xarakterində, ətrafında və ya davranışında qürur duya biləcəyi məqamları axtarıb tapın. Anladığı sahələr üzrə ondan məsləhət alın. Bir zaman dostunuz anlayacaq ki, digərlərindən daha yaxşı bacardığı qabiliyyətləri var və sizinlə çəkişməni buraxacaq. Bizim dostumuz mənim üçün hər şeydən əzizdir. Daha bir variant. Rəfiqənizə öyrənmək istədiyi sahədə yardımçı olmaq və ya ona müxtəlif kurslara getmək üçün sertifikat hədiyyə etmək. Açıq danışın, öz şübhələriniz barədə birbaşa özünə söyləyin. Böyük ehtimal ki, rəfiqəniz paxıllıq etdiyini anlayır, özü də bundan xəcalət çəkir, amma bundan qurtulmaq yollarını bilmir. Siz ona belə anormal vəziyyətdən çıxış yollarını öyrədə bilərsiniz. Rəfiqəniz paxıllıq edirsə, ondan uzaqlaşın. Çox vaxt paxıl rəfiqə özü ilə artıq bacara bilmir və gec-tez münasibəti kəsir. O, sizin üstünlüyünüzə dözə bilmədiyi üçün çıxıb gedir və siz heç nəyi dəyişə bilməzsiniz. Bunu daxilən qəbul edin və getməyinə izin verin. Ancaq bu zaman Allah səni də mənim günümə qoysun və yaxud da elə bildiyin qədər çəkəsən tipli klassik yola salmalardan çəkinin. Salam əleyki saxlayın. Axı siz nə zamansa çörək kəsib bir-birinizin balalarını qucağınızda əzizləmişsiniz. Cənik, axı biz uşaqlıq dostuyuq. Məlumdur ki, dost həm xoş, həm də pis gündə tanınır. Əgər rəfiqəniz sizin xoşbəxtliyinizə səmimi sevinə bilmirsə və hətta rəqabət aparırsa, onda düşünməyə dəyər. Yanınızda bu mehriban düşməni, qəlbinizdə isə onun iynəli sözlərini gəzdirməyə ehtiyac varmı? Amma kim bilir, bəlkə də düzələr. Bütün oyananlar üçün Lamiyə Əliyeva. Gəldi həqiqətən də, amma bunu heç kim bilmir. Bildiyimiz bilirsiz nədir? Bilirsiz? Nədir Sima? Bilirsiniz bildiyimiz nədir? Nəyi bilirsən, nəyi bilmirsən? Bir agah elə biləyə də söhbət nəyi bilirəm, nəyi bilmirəm? Bu haqda çox maraqlı məlumatlarım var. Onu sənlə də Firə paylaşmaq istəyirəm. Bizim Sima ilə bilirsiniz mi? Sima ilə bilirsiniz mi? Deməli, insanlar barmaqlarının izləri ilə tanındıqları kimi itlər də burunlarındakı xətlərlə tanınırlar. Deməli, biz itləri burunlarının xətləri ilə ayırt eləyə biləcəyik. Eskimoslar soyuducudan yeməkləri donmasın deyə istifadə edirlər. Təsəvvür edirsən, Fira? Biz əgər yayın qızmar istisində... Bax, sən bu itdən danışırdın, düzdür mü, Sima? Bax, bu itlərdir. İtlərin burunlarındakı izlərini biz onları ayırt edə bilərik. Eskimoslar öz qidalarını donmadan qorunmaq üçün, yəni bizdə hardasa analoji olaraq biz onu sobayla müqayisə edə bilərik. Bəli, soyuducudan yalnız bunun üçün istifadə edirlər. Daha sonra İngiltərədə bir qadının təxminən neçə cüt ayaqqabısı ola bilər sizcə? Təxminən 19 cüt ayaqqabısı var.
Bunların cəmi 7-sindən istifadə edirlər. Firas saymasan neçə cüt ayaqqabın var? Elə indi sən dedin, səhərdən fikir götürdü məni ki, görəsən mənim evdə neçə cüt ayaqqabım var. Amma əmin ol ki, bax, istədiyim bu bəzi rənglər yoxdur, onları da gərək mütləq olaraq qardırobuma salım. Bəli, o rənglərdən ikisindən məndə yoxdur. Onlar mütləq və mütləq qardırobumda olmalıdır. Amma yeri gəlmişkən bilirsən də, evdə mənim ləqəbim 40 ayaqdır. Yəni bir insanın nə qədər ayaqqabısı yığsın gətirsin bizə. Afko deyə bütün ayaqqabıları yığsın gətirsin bizə. Bizim xüsusi qardırobumuz olsun. Afkodakı ayaqqabıların elə 30% artıq bizdədir. Təşəkkür edirik onlara bir daha bunun üçün. Bir də ki, Firam, sən bilirdin ki, son 4000 ildə heç bir ev heyvanı artıq əhilləşməyib. Biz bilirik ki, ilk əhilləşən atlar olub, daha sonra itlər olub. Yəqin ki, yer üzündə əhilləşməyə meyilli olan daha heç bir heyvan qalmayıb. İnsanlar kimi əhilləşdirə bilərdisə, hamısını artıq əhilləşdiriblər. Bax belə, mən sizə çatdırmaq istədiyim maraqlı faktlar məhz bunlar idi. Ümid edirəm ki, sizin də ürəyinizcə oldu. İndi isə yavaş-yavaş bəs sən necə? Heç bilirsənmi ki, Marsa artıq 100 nəfərə yaxın insan gedə biləcək? Bax, sən bunu bilirsən, yoxsa yox? Yox, mən bunu bilmirəm. Amma bir onu bilirəm ki, yəqin ki, bu heç də ucuzlu, belə deyək, səyahət olmayacaq və çox da təhlükəsiz olmayacaq. Nəzərə çatdırım ki, ümumiyyətlə, yəni mən onu bilirəm ki, digər planetlərlə müqayisə etsək, Mars həqiqətən də ən ideal bir variantdır. Çünki nəzərə alsaq ki, Venera daha çox hava şəraiti uyğun deyil, Merkuri isə günəşə yaxın olduğu üçün sırf planetlər arası sivilizasiyanı düzgün təşkil etmək üçün, ümumiyyətlə olması üçün Mars ən ideal bir variantdır. Yəni bunu da nəzərə çatdırım, biləsən. Ümumiyyətlə, sivilizasiyalar arası, belə deyək, əlaqəni bərpa eləmək üçün, yeniləmək üçün, düzəltmək üçün, necə istəyirsiniz onu deyək, yəni biz bilmirik dünənə qədər necə olub və alimlər hansı addımlar atıblar, bizim bildiklərimiz də var, bilmədiklərimiz də var. Təbii ki, ay bir peykdir, biz orada, belə deyək də, yaşayışı yarab təmin edə bilmərik, yəni bizim mühitimizə uyğun deyil, amma Mars tamlıqla uyğun gəlir, çünki zamanında onların da belə deyək günəşə yaxınlıq məsafəsi var. Yetərincə günəş enerjisi orada da Mars planetində də belə deyək alimlərin müşahidəsinə görə təbii ki, təəssüflər olsun ki, biz orada olmamışıq. Və mümkün şərait var. Yəqin ki, biz də çox yaxın zamanda olmayacaq. Mütəxəssislər bunun üzərində çalışırlar təbii ki. Uzun zamanlar keçdikdən sonra uzaq gələcəkdə olsa da yəqin ki, biz orada səyahət edə biləcəyik. Sən nəzərə çatdırım ki, müasir texnologiyalardan istifadə olunsa, hardasa deyim də 10 milyard dollara başa gələcək. Bax, bizim bu Marsa uçuşumuz. Amma nəzərə çatdırım ki, alimlər indi çalışırlar, hökumətli insanlar çalışırlar ki, bu məbləği 20 min dollara qədər endirsinlər. Uçuş müddəti isə 115 gün olacaq. Və hətta insanlar uçuş zamanı özünlə baqajlarını da apara biləcəklər. Amma mən artıq bilirəm, deyəsən, sən özünlə baqajda nə aparacaqsan? Bəli, mən ehtiyat da yəqin ki, nəyə götürəcəyimi sən də bilirsən. Arxada bizdə var. Kitabları. Kitablarımı? Hə, mütləq. Kitablar mütləq olacaq yəqin ki. Orada görürsən internet olacaq. Sən kitabı götürmək istəyən tək deyilsən. Çünki bizim İsmail da kitablara olan sevgisini artıq hər kəs bunu bilir. İsmailı salamlayaq. İsmail. Sabahınız xeyir olsun. Efirimizin özəl və gözəl tamaşaçıları. Salam İsmail, necəsən? Sabahınız xeyir olsun. Efirimizin özəl və gözəl aparıcıları Fira və Sima. Ay, təşəkkür edirik. İsmail nə gözəl təqdimat elədi. Bəlkə sən Azərin yerini sənə dəvət eləyə bizi təqdimat edəsən. Yox, Azərin qulaqlarına uzaq. İsmail, bugün nədən danışırsan bizə? Deməli, son zamanlar gənclərimizin mütaliəyə qarşı marağı azalıb. Yaşlı nəsildə tez-tez şikayət edirlər. Və düşündüm ki, bu barədə mən bir rubrika hazırlayım. Sən sosiumda onda sos siqnalı verirsən, düzdürmü? Bəli. Onda birlikdə izləyək, Sima. İzləyək, görək, məni çox maraqlandırdı əslində ki, kitablar haqda nə sürətdə? Burada yəqin ki, adi qaydada ənənəvi kitablardan söhbək edir, yoxsa elektron kitablardan? Xəbərim yoxdur. Mənim də işində xəbərim yoxdur, gəlin izləyək birlikdə. Kitablar heç olmayacaq bitkilərdir. İngiliz şairi Herrick'in fikridir bu. Lakin ürək ağrısı ilə qeyd etməliyəm ki, bu deyim artıq öz aktuallığını itirmək üzrədir. Belə ki, bizə elm, həyat haqda istənilən məlumatı verən bu yazılı kağız parçaları müasir texnologiyalarla rəqabətdə dözə bilmir. Vaxtilə metrolarda, avtobuslarda kitab oxuyanların yerini indi əllərində planşet, telefon düşməyən insanlar alıb.
Əvvəllər yeni informasiya öyrənmək üçün mütləq kitab əldə etməyə çalışırdıqsa, indi onun yerini milyardlarla məlumat yüklənmiş internet əvəz etməyə başlayıb. Hətta deyirlər ki, yaxın gələcəkdə gənclər üçün adi kitab artıq arxaik keçmişə dönəcək. Yəni, mən elə deməzdim, daha çox da gənclərimiz üstünlük təşkil edir kitabı bağlı, daha çox da alırlar. Təxmini 50-60 müştərimiz olur. Sadəcə başda ilə tənqid edəmək ki, yox, yeni kitablar, daha doğrusu elektron kitablar, kitabxanalar çıxandan sonra gənclər güya oxumurlar. Halbuki biz monitorinq aparmışıq və görmüşük ki, indi nəinki savadlı insanlar, intellektuallar, tələbələr, gənclər, həm də savadsız insanlar belə həm oxumağa, həm də yazmağa bacarırlar. O insanlar ki, ümumiyyət oxumaq istəmir, onların bəhanəsi budur ki, ya mənim gözüm ağrıyır internetdən, ya kompüterdən oxuya bilmirəm. Mən şəxsən özüm PDF-dən kitab oxuya bilmirəm. Can sıxıcıdır. Bu insanlar deyirlər ki, biz elektron oxuya bilmirik, çünki öyrəşmişik, kitabın qoxusu gəlməsə oxuya bilmərik, kağız formada olmasa oxuya bilmərik. Bu da yenə də bəhanədir. Əslində tək oxusunlar, yoxsa elektron kitabxana yaradıcısı Aydın xanın tədbirincə desək, bəhanələr gətirməsinlər. Əgər elektron formatda oxuya bilmirlərsə, kitab alsınlar və əksinə. Axı, bəzən insanın bir ifadəsindən, hətta sosial şəbəkələrdəki birzə statusundan belə kitab oxuyub oxumadığını və deməli, mənəvi baxımdan nə dərəcədə zəngin olduğunu fərqinə varırsan. Kitabımın ilk oxucusu. Buyurun. Təbrik edirəm. Mətbəni əlindir ki, rəngi dərə qurum. Əhd eləmişdim ki, ilk nüsxəmi isə eşitmişəm, yaman kitab rəzgarısınız. Əhsən! Nə yaxşı ki, şəhərdə apardığımız sorğuda bizi əksər gənclərimizin mütaliəyə olan həvəsinin olmadığı haqda fikirlərdən qismən də olsa daşındırdı. Daha çox dedektiv oxuyuram və dram oxuyuram. Romantika ilə də önəm vermirəm. Çexovdan, Bukovskidən, bunlardan oxuyuram. Belə əlavə olaraq çox hüquqda oxuduğuma görə çox vaxtım olmadı. Bir dənə Elxan Zeynalı Qaraqandan oxumuşam. O da uşaq vaxtı Aromanı oxumuşam, 2 il əvvəl. Belə yazıçılarda da oxuyan deyiləm, çox səbirli adam. Sadəcə işimə görə yalnız Metropoliten aid olan işarə vermədi belə kitablar var. Onları oxuyuram ki, yəni gələcəyə görə, özümə görə. Viktor Hugo. Xarici ədəbiyyatdan Dostoyevskidir, Tolstoydur, Viktor Hugo'dur. Məsələ çoxdur, yəni bəyənilən əsərləri. Kamal Akın, yəni gənc yazardır, Nizat Həşimzadədir, Sərxan Əzizdir və s. çoxdur. Psixoloji və dedektiv. Ən çox da demək olar ki, bu şəhərdə kimsə yoxdur, yəni romanı var. Bizim demək olar yerli yazardır, Rövşən Abdulloğlu, onun kitabı daha çox. Səsimlərdən xəbər tutduq. İnsafən yaxınlaşdığımız müsahiblərimiz də çox kitabsevər görünürdülər. Bəs o zaman görəsən, niyə ara sıra mediada kitab satışları və mütaliə ilə bağlı pessimist fikirlər səslənir? Səbəb düşünən və kitabsevən oxucu azlığındadırmı? Əslində bu məqam həm də baş çəkdiyimiz kitab mağazalarında, həm də kitabxanalarda duyulur. Bəzi kitablar illərdir ki, alaqaranlığın içində toz basmış şəkildə onu oxuyacaq sahibini gözləyir. Kitab oxuy, kitab! Bax, qadasın alın bunları. Mənimki bulardır. Bax, kitab. Hellas! Kitab oxuyanların sayı çox azalır. Yəni, düzdür, var o kitlə, kitab oxumağa hələ də önəm verən var, amma yenə azalıb. Belə Azərbaycanda məncə kitab oxuyanlar azdır, çox adam kitabını bəzəyə üçün saxlayırlar. Tək-tük adamlar belə oxuyar kitabı həvəsindən zadlan. Amma belə yəni, sırf mariflənmək üçün məncə gənclər çox kitab oxumur. Necə ki, biz əlyazmada kitab oxumuruq, o gündən indi kağız kitabda oxuyan gəncləri tapmaq çox azdır və onların çoxu elektron oxuyur. Üstəlik, virtual mütaliənin özünün üstünlükləri var ki, ona görə də gənclər ondan daha çox istifadə edir. Yəni, siz mahnıya qulaq asarsa, hansısa bir görüntülü videoya baxa-baxa, eyni zamanda kitab oxuya bilərsiniz, eyni zamanda sosial şəbəkə və yaxud chat vasitəsilə öz dostlarınızla əlaqə saxlaya bilərsiniz. Gördüyünüz kimi, yüksək texnologiyalar əsrində artıq bir çox sahələrdə olduğu kimi, ənənəvi kitablarla elektron kitablar arasında da soyuq müharibə rüzgarı əsir. Tək ki, bundan zərər görən oxucu olmasın. Sevdiyi və sevdiyi kitabı rahat oxusun. Bütün oyananlar üçün İsmail Quliyev, Elnur Abbasov. Sən yiyirsən, Afira? Yenə selfie. Selfie çəkirəm. Uy, başladıq ki, biz üzülsün. Başladıq, bəli, bəli, başladıq artıq. Bizim tamaşaçılarımızın evinin qonağıyıq biz audio-vizual formatda. Amma sənə bir pis bir xəbərim var. Əminəm ki, sən bu haqda məlumatlı deyildin, Afira. Nə barədə? Demək ki, selfie barədə. Elə, selfie barədədir. Bəli, Amerikalı mütəxəssislər psixiatriya akademiyasında belə bir araşdırma aparıblar və qənaətə gəliblər ki,
Selfie çəkmək əslində xəstəlikdir. Zarafat edirsən, Simon? Yox, heç bir zarafat eləmirəm. Bax, ilkin selfiesist gün ərzində cəmi 3 selfiesini çəkir özünün, amma heç bir sosial şəbəkəyə yerləşdirmir. Yəni, özü üçün eləyir bu öz çəkimi. Daha sonra, var kəskin selfiesistlər, hansılar ki, gün ərzində 3 selfiesini çəkir və onları sosial şəbəkədə yerləşdirir. Daha sonra var, bu daha ağır formada təbii ki, xroniki selfiesistlər. Hansılar ki, gün ərzində 6 və ondan daha artıq şəkil çəkir və onların hər birini sosial şəbəkədə yerləşdirir. Əminəm ki, sənin də ətrafında üçün insanlar var, mənim zaman, də var. Mən bundan sonra selfie çəkərkən 100 ölçüb bir biçəcəm və əminəm ki, bizim Facebook qəhrəmanlarımızın, bax, sənin bu diaqnozundan xəbərləri yoxdur. Çünki onlar nəinki şəkil çəkir, eyni zamanda videolar yerləşdirir və bunu durmadan sosial şəbəkələrdə yerləşdirirlər. Keçək Facebooka. Xaricilər evə gedəndə. Okay, see you, bye-bye. Azərbaycanlılar evə gedəndə. Ha, qızım, hadi. Görüşək. Ay, qızı çəkin, nərdə çəkin? Sağlıqda çəkin, arkın başında. Arkın başında yerlə, bagajda. Gəl, dəbə, sərdə, arkın, hamız gəlin sən. Ay, qız, keçər səbə şeyin gəlb, çıxar, hamı gəlin, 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 gəlin. Demişəm, ona bir dəfə demişəm, gəlin otağa, gəlin bizə otağa, sıra bağlanmır. Oturamın da söhbət edəyəm. Nəzir mənasında Barbie Azərbaycana qonaq. Son nöqtə idi, bəli. Barbie Azərbaycana gəlin gəlib. Mən çox üzr istəyirəm. Təşəkkürümü bildirmək istəyirəm İlhamə xanıma, bizim dəyərli redaktorumuza. Bax, bu məlumatları topu. İnan gözümdən yaş gəldi, çox əsr mənasında. Hətta dünən xahiş edirəm ki, bundan sonra bizə göstərməyək, biz onu canlı efirdə görək. Bəli, təbii ki, ilk dəfə görməyimiz çox maraqlı oldu. Bax, əsnək əsnək gətirir deyirlər. Yəni, belə bir məsələ də var idi bu haqda. Yəni, çox məşhur bir məsələ. Gülüş də gülüş gətirirmiş. Həqiqətən də ona görə çalışaq, gülməyi o cür ürəkdən gülməyi bacarmasaq da, heç olmasa təbəssümlə günümüzü qarşılayaq, təbəssümlə dostlarımızı qarşılayaq, təbəssümlə iş yoldaşlarımızı qarşılayaq, bəli, təbəssümlə ailə üzvlərimizi qarşılayaq, təbəssümlə reklamları qarşılayaq məsələn. Reklamı unutmamısınız ki? Reklamı unutmamısınız ki? Əlbəttə ki, yox. Amma reklamlara qədər istəyirəm dəyərli bizim izləyicilərimizə təşəkkürümüzü bildirim ki, burdan belə deyək də adını Nika səsləndirmişəm, öz adınız olsa daha gözəl oldu. Xəyal Şirinovdur, Zamanova Arzudur, Mehman Əbdüləzimovdur, Vüsal Şıxəliyevdir və bütün digər dəyərli izləyicilərimiz təşəkkürümüzü bildirirəm sizə ki, bax, bizə yazırsınız, şəhərlərinizi oxuyuruq. Çox təşəkkür edirəm. Və əlbəttə ki, bizi daha sonra izləyənlər Rəşaddır, Novruz Qədimovdur, eyni zamanda Həsən Poladovdur və Vüsal Salmanov. Və əlbəttə ki, bizim Azər. Bax, bizim səsimizi, verilişimizin özəyi olan Azər bizi alazda izləyir. Sənə salamlarımızı çatdırıq və təşəkkür edirəm ki, şəkil də çəkib paylaşırsan. Hər bir dostumuza təşəkkür edirik və sosial şəbəkələrdə bizi izləməyi unutmuruq. Ünvanımıza gəlincə, Sima? Bəli, sosial şəbəkələrdəki ünvanımıza gəlincə, yəni sosial şəbəkələrin aktiv istifadəçisi olaraq sən bunu mənə bildirirsən yəqin bəli ki, amma mən elə deyiləm. Oyan.Azərbaycan. Bəli, oyan.Azərbaycan səhifəsinə daxil olun Instagramda və bizi izləyin. Daha sonra isə Facebookda da Oyan Azərbaycan səhifəsinə daxil olmaqla verilişimiz haqqında olan ətraflı məlumatları oradan da öyrənə bilərsiniz. İndi isə təbəssümlə reklamları qarşılamağın tam zamanıdır.
ki, dəyərli dostlarımıza təşəkkür etmək istəyirəm ki, ilk öncə başlayacağım Madera Hospital-dan və nəzərinizə çatdıracağım ki, Madera Hospital Azərbaycanda artıq 4 ildir ki, fəaliyyət göstərir. Tibbin bütün sahələrlə siz dəyərli izləyicilərin ixtiyarındadır. Nəzərinizə çatdırım ki, Madera Hospitalına artıq gözəl həkimlər təşrif buyurub ki, və siz hal-hazırda istəsəz Konstantin Jerdin və eyni zamanda Ayaz Məmmədyarovun da qəbuluna yazıla bilərsiniz ki, hal-hazırda onların qəbuludur. Bax, bu qəbula yazılmaq üçün 012-992 nömrəsinə qeydiyyatdan keçmək lazımdır. Və qeydiyyatdan keçən zaman unutmursunuz ki, qeyd etməyi ki, siz Oyan Azərbaycan verilişinin izləyicisiniz ki, sizə özəl indirim olunsun. Nəzərinizə çatdırım ki, Ayaz Məmmədyarov ortoped travmatoloqdur, amma Konstantin Jerdin isə xüsusilə qüsurlu nevroloji olan uşaqlarla bağlı əməliyyatları, o sınıq və onurğa problemində olan uşaqlarla bağlı sırf əməliyyatları keçirtmək üçün Azərbaycana təşrif buyurub. Bax, bu əməliyyatlarda müayinələr tam pulsuzdur. Müayinələr yalnız yazıla bilərsiniz, qeydiyyatdan keçə bilərsiniz. Daha sonra inşallah həkimlərimiz də oktyabrın 1-2 tarixini, yəni bugün və sabah Azərbaycanda olacaqlar. İnşallah ki, da əminəm ki, qəbullarında yazılmağında növbə sizə də çatacaq. Bunun üçün 012-992 Madera Hospitalın qaynar xəttidir. Madera Hospitalına hər ay Moskva şəhərindən dəvət olunmuş uşaq ortoped travmatoloqu, cərrah Konstantin Jerbiyev tərəfindən qüsurlu nevroloji problem olan uşaqlarda əzələ və sümük deformasiyalarının əməliyyatları həyata keçirilir. Madera, tibbdə yeni era. Əslində isə yeni era olan və həqiqətən sözünü demiş yeganə Azərbaycan brendidir ki, 16 il fəaliyyət göstərir. Nəyə görə yeganə Azərbaycan brendi deyirəm? Çünki bu Azərbaycan brendi həqiqətən də Saloğlu adı altında öz adına elə bir möhürünü vurub ki, o möhürü bugünə qədər onunla heç bir digər mebel şirkəti rəqabətə belə girə bilməz. Çünki harda eşitmişsiniz ki, yataq otağı və qonaq otağı dəsti ikisi bir arada -7 azına sizə təqdim olunsun? Heç bir yerdə. Əminəm ki, bu qiyməti eşitmək özünüzə təcrübələnəcəksiniz. Yəni bu qiymət var ya yox. Bax, bunu sübut etdirmək üçün mən sizi dəvət edirəm ki, mobil telefonlardan Ulduz 1441-ə zəng edəsiniz və evinizə yaxın olan Saloğlu mağazasının tam yaxınlığında olan ünvanını öyrənəsiniz ki, bir ara baş çəkəsiniz və eyni zamanda nəzərinizə çatdırım ki, Saloğluda hal-hazırda 30-70% indirim var bütün mallara. Bax, bundan elə yararlanmağın əsl zamanıdır. Və əlbəttə ki, Nuray Limak Travel. İstirahəti artıq indidən planlaşdırmalısınız. Niyə? Çünki qarşıdan qış gəlir, qarşıdan bayramlar gəlir, yeni il gəlir. Bax, elə biletlər bahalaşmamış. Bu istirahətinizi Nuray Limak Travel-a etibar edin. Nuray Limak Travel sözün əsl mənasında dünya turu. Dünyanın istənilən ölkəsinə aviabiletlər, vizalar, sanatoriya turları təşkil edir ki, bax, buna yazılmaq istəyirsiniz, sanatoriyalarda istirahət etmək istəyirsiniz, qışda biraz özünüzə əl çəkmək istəyirsiniz, yəni ən azı özünüzə rahatlıq vermək istəyirsiniz. Bu zaman qiymətlərdə ən sərfəli olan Nuray Limak Travel-dır. Sözün əsl mənasında, bax, bu sözü deyirəm, arxasından da imzamı çəkirəm ki, hələ qiymətləri siz Nuray Limakdan müəyyənləşin, öyrənin, dəqiqləşdirin. Daha sonra digər şirkətlərə fərq üçün yığa bilərsiniz və özünüz o fərqi həmin dəqiqə hiss edəcəksiniz. Müraciət edən zaman unutmuruq bir mənalı olaraq sloqan kimi Oyan Azərbaycan Xəzər TV-ni vurğulamaq ki, sizə xüsusi özəl indirimlər olunsun. Bax, bu yaxında oktyabrın 8-i və 9-u 2 günlük Nuray Limak Travel sizi Gürcüstan turuna dəvət edir. Bura daxildir aviabilet, əlbəttə ki, eyni zamanda otel, gecələmə, qalma, yemək, içmək, tur, bələdçi, diskoteka, əyləncə, hər nə istəsəz burada var. Bax, bu 2 gün bir gecəni Nuray Limak Travel sizə 95 azayına təqdim edir. Qiymət həqiqətən də əladır, çox gözəldir. Təsəvvür edin ki, bir günü gedirsiniz 95 manata, 2 gün ərzində Gürcüstanda istirahət edirsiniz, tura gedirsiniz. Həqiqətən də öz avtobusları o qədər ekonomlu, o qədər komfortludur ki, VIP avtobuslarla birlikdə gedirsiniz. 0-dan 5 yaşa qədər uşaqlar pulsuzdur, 5 yaşdan 10 yaşa qədər uşaqlar isə 89 manatdır. O da ki, istirahətimizi əlbəttə Nuray Limak Travel-ə etibar edək ki, ondan da daim razı qalaq. Səyahət etməyi sevənlər, sizə şad xəbərimiz var. Nuray Limak Travel-dan endirimli tur paketlər təklifi başladı. Ən sərfəli və ən keyfiyyətli səyahəti bizimlə edə bilərsiniz.
İstər Azərbaycanı, istərsə dünyanı qarış-qarış gəzib, səyahətdən zövq alacaqsınız. Milli və dünya mətbəxinin inciləri, ən konfortlu avtobus və təyyarələr, əsrarəngi şəhərlərin ən rahat otellərində səyahətin və istirahətin dadını çıxaracaqsınız. Bir sözlə, ən rahat və ən sərfəli səyahətinizin tək ünvanı Nuray Limak Travel-dır. Və əlbəttə ki, Bio Life Bambuq, bu mənim arıqlamağımın, mənim gözəl görünməyimin ən əsas sirri Bio Life Bambuqdur ki, bir aydan çoxdur istifadə edirəm və heç kəslə sirri bölüşmürdüm ki, istəyirdim görüm həqiqətən mi, həqiqətdirsə, daha sonra mən onu sizlərə təqdim edim və həqiqətən də seçimimdə yanılmamışam, təşəkkürümü bildirmək istəyirəm. Hər gün səhər ac qarına 2 tablet içirəm və bütün gün ərzində özümü gümrah, rahat və ən əsası aclıq hissi hiss etmirəm. Odur ki, gözəlliklə də arıqlayıram, sağlam yolla arıqlayıram, ən əsas nəzərinizə çatdırıram. Çünki Bio Life Bambuq təbii bambuqdan hazırlanmışdır. Heç bir qatqısı, heç bir ziyanı insana yoxdur. Çünki qatqısı ziyanı olsaydı, ən azından mən onu istifadə etməzdim. Amma nəinki mən, onu artıq bütün olan Azərbaycan heyəti istifadə edirik ki, bütünlüklə nəticəsini sizə çatdıraq. Bio Life Bambuq şəhərin bir çox apteklərində satışda var. Hər hansı bir aptekdə yoxdursa, o zaman apteka deyirsiniz ki, Bio Life Bambuqumu mənə çatdır. Və əlbəttə ki, onlar depodan onu sifariş edəcəklər. Çox qısa bir zamanda sizi öz xüsusi dərmanınıza birləşdirəcəklər. Odur ki, arıqlamağın ən özəl və ən rahat yolu Bio Life Bambuq. Artıq çəkidən əziyyət çəkənlərə şad xəbərimiz var. Lazımsız çəki kabusu geridə qaldı. Pi qatının düşməni Bio Life Bambuq artıq xidmətinizdədir. Preparatın tərkibi insan orqanizmi üçün vacib olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa, maddələr mübadiləsinin intensivliyini artıraraq karbohidratlar və yağları parçalayır. Orqanizmi zəiflətmir, isxal və yorğunluq hissi yaratmır. Gözəlliyinizin və formada qalmağınızın təksiri Bio Life Bambuq olsun. Və əlbəttə ki, bugündən etibarən bizə dostlarımızın siyasına yeni bir dostumuz əlavə olunub ki, onu da böyük bir fərəh hissi ilə, qürur hissi ilə sizə təqdim etmək istəyirəm ki, bu da Teodor Aleksandrdır. Teodor Aleksandr dünyanın ən qabaqcıl mebel istehsalçılarından biridir. Nəzərinizə çatdırım ki, əsası 5000 il bundan əvvəl qoyulan əfsanəvi sənaye kimi tanınan Teodor Aleksandr yüksək səviyyəli mebel istehsalı üzrə indi dünyanın ən böyük mebel istehsalçılarından biridir. Və eyni zamanda 400-dən artıq dizaynda zərif mebellər, işıqlandırma və aksesuarlar var. İstehsalda yalnız ənənəvi sənətkarlıq və qədim üsullardan, müxtəlif dəyərli materiallardan istifadə olunur. Hər bir məhsul əl ilə düzəlir. Mebellər əsasən qırmızı ağac, albalı ağacı, polad ağacı və s. bu kimi ağac növlərindən hazırlanır. Mebellərdə olan hər bir mozaika xüsusi ağac növündən və ağac kötüyündən hazırlanaraq sizlərə təqdim olunur. Dünyanın 36 ölkəsində Teodor Aleksandr var və artıq Azərbaycana da təşrif buyurub. Oktyabrın 15-i inşallah Teodor Aleksandr mağazasının gözəl bir açılışı olacaq ki, biz də sizi də orada açılışı inşallah dəvət edəcək. Dəyərli dostumuz Teodor Aleksandra bizə qoşulduğu üçün təşəkkürümüzü bildiririk. Əlbəttə ki, dərin təşəkkürümüzü bildirmək istəyirəm Ekonom Taksiyə. Ekonom Taksi həqiqətən də qənaətçildir. Eyni zamanda siz 91, ulduz 91-11-ə zəng edirsiniz. Taksi özü sizə geri qayıdır və qayıdar-qayıtmaz sizin artıq zəng edəcəyiniz kontrollarınıza qənaət edir. Daha sonra hansı məkana gedəcəksiniz, onu çox gözəl şəkildə sizə izah edir və əlbəttə ki, qiymət baxımından da ən qənaətçil taksidir. Bunu artıq özüm sınamışam və sizə bunu məsləhət görürəm ki, həqiqətən də hər hansı bir mərkəzə, hər hansı bir harasa getmək istəsəz, o zaman ulduz 91-11-ə yığın ekonom taksini sifariş edin ki, pulunuza və vaxtınıza qənaət etmiş olasınız. Təşəkkürümüzü bildirir dostlarımıza, efirimiz isə davam edir və əlbəttə sizə dəvət edir ki, sosial şəbəkələrdə də bizi izləyəsiniz. Sosial şəbəkələrdə bizi izləməyi, televizor vasitəsilə bizi izləməklərini təklif edirik, amma təbii ki, yuxudan oyanar-oyanmaz hər kəsi düşündürən bir sual olur. Xüsusən bu xanımları maraqlandırır. Xanımları yuxudan oyanarkən nə maraqlandıra bilər? Ailəsini, Yəni ki, səhər yeməyi olacaq da. Bəli, ailəsindən necə dadlı təamları belə deyək, hazırlaya bilər, nəyi hazırlaya bilər? Məsələn, sənfira.
Necə səhər yeməyi eləməyi sevirsən? Adətən də bir yadıma salıb. Məsələn, səhər yeməyi 3 cür də səsən mən belə formalaşdırmışam öz beynimdə, ağlımda. Belə ki, ingilislər yulaf, qarğıdalı, məsələn üçün yarmasından, ilıq suda bişmiş yumurta və bir tünd çay qəhvə məsələn içməyi sevirlər. Amerikan sayağı səhər yeməyi desə, burada mütləq olaraq portağal şirəsi və əlbəttə ki, müxtəlif buterbrodlar və eyni zamanda da ki, qızardılmış çörək nəzərdə tutulacaq. Amma bir də var ki, əfsanəvi fransız sayağı səhər yeməyi. Bax, bura nə daxildir? Bura əlbəttə ki, kurasan və bir fincan çay, mütləq olaraq. Təbii ki, kurasanlar çox dadlıdır. Onları yemədən dayanmaq mümkün deyil, amma yəni mütəxəssislər belə bir qənaətə də gəliblər ki, ən sağlamı elə ingilislərin yediyidir. Sürətli səhər yeməyi amerikanların yeməyi hesab olunur ki, bu çox da faydalı deyil mədə üçün. Ən ləzizi isə, ən belə deyək, minimum vaxt ərzində maksimum zövq ala biləcəyimiz yeməklər isə təbii ki, fransız yeməklərdir. Yəni, kurasan və bir fincan çay. Bəli, yalnız və yalnız. Çox dadlı olur təbii ki. Hər bir kəsin öz zövqü var. Ağız dadı haqqında heç vaxt mübahisə eləmək olmaz. Bəzi insanlar var ki, məsələn, yağ çörəyi sevir. Bu da təbii ki, bizim xalqımıza məxsusdur. İsti təndir çörəyi. Sima, yeməkdən çox danışdın. Gəl, yeməyi uzatmadın. Bəlkə Gülnarı dəvət edək. Gəlin görək, Gülnar bu Gülnar yeməkdən danışsın. Bəli. Gülnar, buyur, gəl. Bəh, bəh, qiymə keçmə. Bu qız hər gün məni valeh edir. Hər həftə gələn zaman bizi gözəl valeh edir. Bonjour, ne tutti? Bonjour, bonjour. Bonjour, bonjour. O nə idi, Gülnar? Bonjour, ne tutti nə deməkdir? Bu, italyan dilində sabahınız xeyir deməkdir. Aha, sən bizə artıq Bəli. Sən birdən sabah sonra deyərsən, girərsən bir italyanın qoluna, deyərsən, mən ərə getdim, çıxıb gedirəm, tərk eləyirəm sizi. Yox. Ax, siz acı qalarsınız. Sən belə eləyək, yəni maksimum özünə lazım olduğu qədər faydalı məlumatları götür. Bax, afərin, çox xoşuma gəldik. Sən hər dəfə gəldikcə, studiyamıza dadlı təamları gətirdikcə, onların dilində bizi salamlamağa çalışırsan. Poliglot ol, Gülnar. Bunun sənə daha çox faydası olacaq. Nəinki italyanın qoluna girib İtaliyaya getmək. Mən bunun qoxusu iyi, mən bitəri elədi. Valeh elə. Bugün pizza pişirmişsən bizə. Bəli, bugün İtaliyanın vətəni pizzadır da. Pizzanın vətəni İtaliyadır, tam tərsinə. Bu arada bu gözəl gördüyünüz obraz üçün əlbəttə ki, stilistim Qız xanıma dərin təşəkkürlər edirəm. Hər dəfə məni təkcə səni deyil. Biz amma mən Qız xanım görürəm ki, burada deyirsən sən pizzadan çox dadırsan. Gülnarı daha gözəl eləyir bu arada. Yox, bir dənə bizi fərqləndir. Sima, bizə bax, Gülnara bax. Gülnar paxıllıq eləyir ya. Yox, çox gözəldir. Bundan da gözəl ol həmişə. Bəlkə pizzanı da. Bu dəfə istəyirəm amma çəngəl bıçaq xanım. Yox, yox. Əsl italyan pizzası çəngəl bıçaqla deyil, əllə yeyilir. Gülnar, mən orada çəngəl bıçağı görürəm. Sən onları gizlətmişsən, bizə vermirsən. Yox, əsl pizza ilə yeyilir. Demişkən, silah ki, divardan asıldı, atəş açmalıdır. Bax, çəngəl bıçağı qoymuşsan, amma deyirsən ki, olmaz. Sima, nə isə, mən pizza, mən səni gözləyənə qədər özüm yeyirəm. Biz isə birlikdə sujet izləyirəm. Yiyə, baxa, yiyə. Sənin kökəlmək təhlükən yoxdur, çünki... Bir olay bambuklar. Ay, sağ ol. Çao. Yəqin ki, bir çoxunuz nə dediyimi anlamadınız. Ancaq mən bugün sizi italyan dilində salamlayıram. Çünki bugün italyan mətbəxinin möcüzəsi sayılan pizza bişirəcəyi sizin üçün. Salam əleyküm, salamlayıram sizə də. Biz ən populyar olan pizzaları hazırlayacağıq bugün. Hansı ki, hər iki pizza Bir digəri pizzanın başlanıcıdır, o birisi isə biraz qarışığa bənzər, o da populyar pizzadır. Biri toyuqlu, digəri isə sadə, hamının bildiyi margarita pizzası olacaq. Mən sizi yavaş-yavaş başlayayım. Okay. O zaman mən margarita pizza hazırlayıram. Mən isə barbekü chicken pizza hazırlayıram. Başladıq. Pizzanın vətəni İtaliyaya hesab olunur. Tarixə nəzər salsaq 1889-cu ildə yarandı. Pizza Neapol şəhərində. Kraliçanın, yəni şərəfinə hazırlandı pizza. Daha əvvəlləri isə bu pizzanı kasıblar üçün, yəni pizza deyildi. Sadəcə xəmir üzərinə pendir və pomidorlu tomat sosu bir şey idi. Daha sonra isə kraliça həmin o təmin dadına baxmaq istədi və sarayında təşkil olundu bu süfrə. Həmin pizza hazırlandı. Söhbət margarita pizzasından gedir, hansı ki kraliçanın adı verilmişdi ilk olaraq o pizzaya. Hal-hazırda dünyada
ən populyar italyan pizzası margaritadır. Belə deyək də, o pizzanın başlanğıcıdır. Yəni, bütün pizzalar mənə gəlir ki, oradan başlayır, daha sonra ingredientlər üzərinə artır. Hansı ki, ora əlavə olunur tomat sosu, mozzarella pendiri, bu şərtdir ki, mozzarella pendiri olsun. İstək uyğun isə, ola bilir ki, ora sərt italyan pendiri də əlavə olunur. Mən deyədim, birinci əsasən ingredient pendir. Mozzarella pendiri əlavə edirsiniz. Bir ovuc qədər kifayət edir ki, bütün harada ki tomat sosu var, oranı biz pendirlə bağlayırıq. Mən hazırlayacağım pizza barbekü çəkən pizzasıdır, hansı ki bizim restoran menüsündə olan populyar pizzadır, margaritadan sonra təbii ki. Oraya əlavə eləyəcəyik barbekü sosunda marinə olunmuş, qaynadılmış, daha öncə də marinə olunmuş toyuq filesi. Və bu toyuq filesini bütün pizzanın hər tərəfinə əlavə eləyirik ki, bütün dilimlərdə toyuq filesinə rast gəlinsin. Daha sonra biz ora əlavə edirik bizim öz reseptimizdə hazırladığımız, yəni məşhur bruschetta deyilən, yəni pomidor, sarımsaq və pesto soslu mix. Bir də bizim qızların baş ağrısı olan qırmızı soğan əlavə edəcəyik. Artıq sobaya bu pizzaları tutmalıyıq ki, bişsinlər. Bir də belə bir sual verim sizə. Pizzanın bişmə sürəsi nə qədərdir? Əslində qalsa, pizzanın bişmə sürəsi sobanın fərqliyindən, yəni o... İstədiyindən yəni? İstədiyindən yox. Soba ola bilər daş piltədən olsun, o yəni ki, yeni müasir mexanizm olsun daş piltədən, elektrik, spiralı, digər də olur bilər odun. Yəni, odunla pişirilən yəni, pizzalar, onlar klassikdir, yəni. Pizza başlanıc olur, o sobalarda pişirilib deyənə, onun dadı tamam başqa olur. İtalyanların dediyinə görə. Mən fikirləşirəm ki, əsas xəmirdən başlayırıq. Gördüyünüz kimi pizzalarımız artıq hazırdır. Bu yox, bu mənim pizzam. Sadədir, ona görə. Bu isə aşbazımız Cavad bəyən hazırladığı pizza. İtalyan pizzası çəngəl və bıçaqla deyil, əllə yiyilir. İtalyanlar demişkən, molto custoso, çox ləzzətlidir. Əminəm ki, bu pizzanın ləzzəti uzun müddət damağımda qalacaq. Bütün oyananlar üçün Gülnar və Elnur. Bəli. Pizzanı hazırlamaq çətindir, amma onu belə deyək, yemək ondan da çətindir. Çünki dadlı pizzanı tapmaq, dadlı pizzanın reseptini tapmaq, tərkib hissəsini bilmək və onun üçün yəqin ki, insan əlindən də çox iş asılıdır. Mənə gəlir ki, italyanlar onu nəsə xüsus. Məndə də alınmır, bişirməmişim. Mənim ümumiyyətlə əlimin duzu yoxdur ki, o da alınsın. Yəni, açıq deyim də, niyə yalan danışıram? Amma düşünürəm ki, italyanlar ona nəsə xüsusi bir qatqı qatır. Bunu öyrənmək üçün biz əlbəttə ki, ən azı İtaliyaya səyahət etməliyik. Bəli, biz İtaliyaya səyahət eləməliyik. Bilək ki, onlar ora öz sevgilərini necə ötürürlər? Necə olur ki, onlarda spagettilər də başqa cür dadlı alınır? Necə olur ki? Bəli, bunun üçün biz səyahətə çıxmalıyıq. Əlbəttə ki. Hal-hazırda isə biz audiovizual bir tur eləyəcəyik sizin də sevgili izləyicilərimiz. Bunun üçün sizə evinizdən heç yerə getmək lazım deyil. Sadəcə olaraq ekranlarınıza azca yaxın əyləşin, bizə yaxın gəlin. Ekoturizm. Çünki... Elçin gəlir. Necə gəlir? Görəcəksiniz.
Yayın bitməsi ilə bir çoxlar üçün turizm dövrü bitmiş hesab olunur. Bəzilərin fikrincə istirahətin həzzini məhz yay müddətinə çıxarmaq olar. Müasir turizmçilikdə qrup halında olan turist səfərləri daha çox inkişaf edir və əsas bu növləri var. Ekoturizm, istirahat turizmi, dini turizm, idman və gəzinti turizmi, bel çantası ilə tur, yəni avtostoplar, sağlamlıq turizmi, biznes turizmi, təhsil turizmi, macəra turizmi, mədəniyyət turizmi, ruhlandırıcı turizm və s. Əlbəttə, bu səfərlərdən gözləntilər çox önəmlidir. Axı yay müddətində başlıca tələblər siyahısına günəş, dəniz, qum, kondisionerli otaqlar və Wi-Fi imkanları daxildir. Təbii ki, zövqünüzə uyğun istirahəti seçmək sizin istəyinizə və imkanlarınıza bağlıdır. İstər macəra turizmi ilə adrenalinizi ən yüksək səviyyəyə qaldıraq, istərsə də şəhərin səs-küyündən ayrılaraq bir neçə gün sakit kənd həyatınızı təcrübədən keçirə bilərsiniz. Lakin payız turistlər üçün əsas prioritetlər mənzərəli, bənzərsiz təbii olan yerlər, meşədə gecələmək, quşların səsini eşitmək, dağlara çıxmaq, təbii buraqlardan su içmək, bir sözlə təbiətin qoynunda dincəlmək, ocaq başında bişən təamlardan dadmaq istəyidir. İndi isə keçək dünya təcrübəsinə və turistlər maraqlandıran ən vacib suala. Görəsən bu səyahət bizə neçəyə başa gələcək? Sakit okeanda 250 adadan ibarət olan Palay. Dağlıq meşələri və nəsil kəsilməkdə olan bitki növləri də bütün dünyada ekoturizm həvəskarlarını özünə cəlb edir. Norveç. Təbii və vəhşi təbiətin əsrarəngiz harmoniyası. Kristal kimi təmiz suları, insan əli dəyməmiş təbii qarlı örtülü dağ meşələrini görməyə mütləq dəyər. Kenya. Ölkə ərazisində çimərlikləri, dağları, səhraları, gölləri, meşələri olan 50 park mı var? Dominikan, sualtı aləmə marağı olan hər kəsi səyahət etməyə dəvət edir. Dalğıc və eyni zamanda alpinistlər üçün ən uyğun turistik təyinatlardan biridir. Costa Rica, ekzotik meşələri, mağaraları ilə bütün macəra həvəskarlarına istirahətə çağırır. Buzlaqlar arasında gəmi və qayıqlarla səyahət sizə əsl ekstrem və həyəcan yaşadacaq. Antarktika. Sizə arzular dünyasını aparacaq bu ağ landşaftın qoynunda minlərlə qağayı və pinqvinlərin həyatını sanki sənədli film izləyirmiş kimi müşahidə edib zövq alacaqsınız. Himalay dağları və dünyanın ən yüksək zirvəsi olan Everest. Nepalda yerləşən bu təbii gözəlliklər hər il minlərlə ekoturizm həvəskarlarını özünə cəlb edir. Braziliyada daha çox Amazoniya adı ilə tanınan sahə. Bu bölgə dünyanın ağciyəri hesab olunur. Blue Mountain, Mavi Dağlar, Avstraliyada yerləşən dağ regionudur. Təbii gözəlliklər, hündür şəlalələr, dərin dərələr, təbii cüngli meşəsi. Bir sözlə, ekoturizm həvəskarları üçün əsl cənnətdir. Qayıdaq Azərbaycana. Azərbaycanda turizm agentliklərinin ekoturizm paketləri müxtəlif qiymətlərdir. Məsələn, 5 barmaq dağına səyahət qrup formasında 30 manata başa gələcək. Şahdağ dağına yürüyüş qrup halında 5 gün 4 gecə 640 manat. Şamaxıya səyahət qrup halında 4 gün 3 gecə 290 manat. Bazardüzü zirvəsində yürüyüş qrup halında 5 gün 4 gecə 640 manat. Qrup halında olan 2 günlük turlar isə bunlardır. Göygöl turu 2 gün 88 manat hər şey daxil. Qax, Şəki, Qəbələ 2 gün 85 manat hər şey daxil. Lerik 2 gün 105 manat hər şey daxil. Qrup halında günlük tur qiymətlərinə gəldikdə isə Quba Təncaltı Afucan Şəlalə turu 27 manat, İsmailı Lahıc turu 23 manat, Quba Xınalıq turu 30 manat, Masallı Yardımlı turu 25 manat, Qəbələ turu 22 manat, Quba Qusar Laza turu 25 manat, Nabran turu 30 manat, Oğuz Xalxal Qəbələ turu 25 manatdan başlayaraq təklif olunur. Adətən tur paketlərə nəqliyyat, səhər yeməyi, çay süfrəsi, foto çəkiliş, tur rəhbərləri, yəni ekskursiyalar daxil olur. Əgər nahar yeməyi də sifariş verəcəksinizsə, əlavə 10 manatınızdan da keçməlisiniz. Ancaq bu qiymətlərə muzeylərə giriş biletləri daxil deyil. Eyni zamanda Naxçıvanın müxtəlif bölgələrinə də ekoturlar mövcuddur.
Məsələn, Batabat, Əshab-ı Kəf, Naxçıvan şəhər turu. Bir gecəlik qidalanma və qonaqlama daxil tur paketlər avtobusla 139 manat və təyyarə ilə isə 206 manatdan başlayaraq təklif olunur. Turagentstvalar tərəfindən təklif olunan bu tip ekoturlara daha çox qrup halında qatılsanız, sizə pulunuza qənaət etməyə imkan verəcək. Təbii ki, daha münasib qiymətlər üçün özünüzlə detallı axtarış apara bilərsiniz. Məsələn, 3-4, bəzənsə daha çox agentliklərin təkliflərini öyrənin, sonra seçin və ucuz qiymətlərə aldanmayın. Çünki bəzən şirin işləndirici təkliflərin arxasında sadəcə yaratmaz təklif durur. İstirahat əvəzinə əksinə, əsəblərinizi daha da pozulmaqdan qoruyun. Bu arada səfər zamanı özünüzlə ortopedik və rahat idman ayaqqabısı, çadır, kəndir, fanar, balıq ovu tur paketi daxildirsə, tilov götürsəniz daha münasib olar. Təbii ki, istirahətinizin artıq ayrılmaz hissəsinə çevrilmiş fotoaparat və selfie çubuğunu da unutmayın. Yay müddətində əgər istirahətə çıxa bilməmişsinizsə, qüssə eləməyə ehtiyac yoxdur. Həftə sonu, hətta 2 günlük istirahət sizin bütün həftə ərzində itirilmiş enerjinizi geri qaytaracaq. Özünüz üçün və istirahətinizə zaman ayırın. Bunu düzgün planlaşdırmaq üçün isə biz varıq. Böyük sevgiylə reklamlarımızı izlədik və bu arada biz nəsə səhər tezdən yuxudan oyanarkən, təbii ki, hər bir kəs səhər tezdən yuxudan oyana bilmir. Erkən oyananda isə bəzi hallarda, bəzi insanlarda yuxusuzluqdan mı deyək, çox yatmaqdan mı deyək, baş ağrıları olur. Amma baş ağrılarının müxtəlif səbəbləri ola bilir. Məsələn, emosional təzyiqdən baş ağrıları yarana bilir insanlarda. Daha sonra mütəxəssislər belə bir araşdırma aparıb, nəticəyə gəliblər ki, daha çox baş ağrılarından əziyyət çəkən məhz xanımlar olur. Bilsən, o da ola bilər ki, bəlkə bizim gözlərimiz həddən artıq bütün gün ərzində yorulur. Nəzərə alsaq ki, sükan arxasında yıxsa, yəni uzun müddət sükan arxasında keçirirsə, bu zaman gözlərimiz yorulur. Və eyni zamanda kompüter monitoru qarşısında əyləşiriksə, əlbəttə bu da bizim emosional təzyiqimizə təsir edir ki, bax, bundan da gözümüz yorular, baş ağrılar da insanda yaranır, düzdürmü? Bəli, təbii ki, müxtəlif faktorlar səbəb ola bilir. Mənfi faktorlar ətrafımızda çoxdur, ən qədərdir. Amma deyirəm, yazıq bizim gözlərimiz. Atalar deyir ki, göz görmək üçün, baş düşünmək üçün yaranıb. Amma bəzi hallarda bizim bu yazıq gözlərimiz bütün yükləri öz üzərinə götürür. Biz bəzi məqamlarda hətta gözümüzlə görürük və dərhal reaksiya veririk, heç beynimizə əziyyət vermədən hər hansı bir qərarı qəbul edə bilirik. Yenə də gözlər, gözlər. Amma gözlərə necə qulluq eləmək lazımdır? Bu haqda Alo 103 rubrikasında Gülnar sizə danışacaq. Alo 103 rubrikasında bu dəfə sizin gözlərinizdən danışacaq. Gözlərinizi müayinə etdirmək üçün gözlərinizdə problem olması mütləq deyil. Hər insan həyatında bir dəfə belə olsa gözlərini müayinə etdirməlidir. Elə isə fürsətdən istifadə edərək mən də bugün gözlərimi həyatımda ilk dəfə belə olsa müayinə etdirəcəm. Zamanlar məhz texnologiyalara daha artıq meyilli olan gənclər arasında görmə qabiliyyətinin zəifləməsi halları çox artıb. Soruşarsınız, səbəbi nədir? Birini deyək. Adətən insan dəqiqədə 25 dəfə gözünü qırpır. Amma monitor qarşısında olan insanların gözləri bir nöqtəyə zillənir və nəticədə göz tez yorulur. Üstəlik, qırpma sayı da ondan az olur. Odur ki, müasir dövrün başlıca tələbidir. İldə ən azı bir dəfə həkim oftalmoloqa müraciət etmək lazımdır. Deməli, görmə zəifliyinə gəldiyimiz zaman, yəni onu ələ aldığımızda, öncəliklə yaş qruplarına görə bunu ələ almalıyıq. Yəni, anadan gəlmə, sonra uşaqlıq vaxtında bu məktəbə qədər dövr, məktəbdən sonraki dövr, gənclik dövründə və yaşlı dövründə, yəni qrupları ayırmalıdır. Birincisi, anadan gəlmə problem, bu daha çox irsi bir problemdir. Amma bəzi uşaqlarda var, yəni bəzən heç 3 ay gözləmədən də, ümumiyyətlə, işığa heç bir reaksiyası olmur bu uşaqların və onu 3 ayından erkən də biz ayırt edə bilirik ki, həqiqətən də bu uşağın görməsi yoxdur, yəni hər hansı bir problemdən dolayı. Məktəb dövrünü ələ aldığımızda burada ikinci bir dalğa başlayır. Bu da daha çox genetikdir.
normal bir uşağın görüb görmədiyini bilmək üçün adətən bizim heç olmasa minimum 3 ay keçməsi lazımdır. Görmə qabiliyyətinin zəifləməsinə təsir edən digər səbəblərdən biri də televizordur. Hələ qaranlıq otaqda televizoru seyredənləri demirəm. Bu, olduqca pis fəsadlarla nəticələnir. Çünki şüalanma nə qədər yüngül formada olsa da, ilk növbədə gözlərə, daha sonra isə digər orqanlarımıza da zədə vurmaqda davam edir. Ancaq göz qəlbin aynasıdır fikrini əbəs yerə demək bilər. Odur ki, gəlin qəlbimizi qoruyaq. Çox sevinirəm ki, gözlərimdə heç bir problem yoxdur. Hər kəsə məsləhət görürəm ki, həyatında bir dəfə belə olsa göz müayinəsindən keçsinlər. Növbətçi müxbir Gülnar Məmmədova. Bəli, əlbəttə elə Madeira-dan danışırıqsa, əgər gözdən danışırıqsa, əlbəttə Madeira Hospitalda təşəkkürümüzü bildirmək istəyirik ki, bizim Alo 103 rubrikamız sırf Madeira-nın həkimləri haqqında hazırlanır və eyni zamanda problem nə varsa problemi artıq özəldən çözməyə çalışırıq. Elə Fariz doktordan söhbət düşmüşkən nəzərinizə çatdırım ki, Fariz doktor eyni zamanda bütün göz xəstəliklərinin müayinəsi, müalicəsi və əməliyyatlarını həyata keçirir ki, onun qəbuluna yazıla bilərsiniz. Bunun üçün 012-992 sizin xidmətinizdədir. Və əlbəttə Madeira Hospitalına dəvət olunmuş ortoped travmatoloq Ceyhun İsmailov tərəfindən bütün növ oynaq xəstəliklərini endoskopik üsulla qapalı müalicəsi, diz, but, çanaq, çiyin oynaqlarının endoskopik əməliyyatları çox uğurla həyata keçirilir ki, bax Ceyhun doktorun da qəbuluna yazılmağa tələssiz daha yaxşı olar. Eyni zamanda nəzərinizə çatdırım ki, Madeira Hospitalında bu gün və sabah iki gözəl həkim xaricdən təşrif buyurub ki, Moskvadan, bu da əlbəttə Konstantin Jerdiyev və Ayaz Məmmədyarovdakı travmatoloq və ortoped travmatoloqdur ki, bax qəbuluna yazıla bilərsiniz ki, hər hansı bir problemlərlə bağlı bizim doktorlarımız, həkimlərimiz sizə köməklik göstərsinlər. 012-992-yə qeydiyyatdan keçən zaman Xəzər televiziyası Oyan Azərbaycan verilişinin adını səsləndirmək kifayətdir ki, sizə xüsusi indirim olunsun və nəzərinizə çatdırım ki, həkimlərimizin bir çoxları xaricdən dəvət olunduqları üçün dövlətimizdə Azərbaycanda qalma müddəti çox qısadır. Bir çoxları oktyabrın 2-si, bəziləri isə 8-i, 9-u artıq dövlətimizi tərk edəcək. Onun üçün bütün ətraflı məlumatları 012-992-yə bax bu dəqiqə zəng edin. Bütün ətraflı məlumatları dəyərli dostumuz Madeira Hospitaldan əldə edin. Madeira Hospitalın plastik cərrahı Dr. Günel Bayramlı tərəfindən üz, göz qapaq estetikası. Boyun, qol, bud nahiyəsinin estetikası, rinoplastika, mamoplastika, abdominoplastika, liposaksiya və s. əməliyyatlar həyata keçirilir. Madeira, tibbdə yeni era. Mebel sayəsindən söhbət gedirsə, yeganə Azərbaycan brendidir ki, həm 16 il Azərbaycanda fəaliyyət göstərir, həm də elə möhtəşəm bir kampaniyalara start verir ki, heç bir digər şirkət bizim dəyərli dostumuz Sağlıqlı ilə rəqabətə belə girə bilməz. Çünki girdiyi təqdirdə uzacağını bilir. Nəzərə alın ki, yataq otağı və qonaq otağı dəsti ikisi bir arada 1037 azeynəm. İnanmırsınız mənə. O zaman mobil telefonlardan ulduz 1441-ə zəng edin və bunu həqiqi olduğunu elə bariz nümunəsi də olun, şahidi olun və ilk öncədən nəzərinizə çatdırım ki, bütün mallara 30-70%-ə qədər də endirim var. Amma yataq otağı və qonaq otağı ikisi bir arada 1037 azeynə. Bu həqiqətən də inanılmaz bir kampaniyadır. Kampaniya müddəti çox məhduddur. Odur ki, istifadə edin ki, daha sonra kampaniyadan yan keçməyəsiniz. Bəli, səyahəti planlaşdırmağın indi əsl vaxtıdır. Deyəcəksiniz, niyə? Axı, hələ qışa bir qış var. Amma nəzərinizə çatdırım ki, indidən planlaşdırdığınız səyahətin qiymətləri də ucuz olacaq. Yəni, qiymət bahalaşmamış istirahəti planlaşdırmağın vaxtıdır. Eyni zamanda qışda hara getmək istəyirsən, ağlınızdan hansısa bir dövlət keçir. Çünki dünyanın istənilən ölkəsinə aviabiletlər, vizalar, sanatoriya turlarını elə Nuray Limak Travel təşkil edir. Eyni zamanda Instagram səhifəsinə daxil ola bilərsiniz. Nuraylimak.travel səhifəsi daim sizin ixtiyarınızdadır.
və daxil olan zaman bütün yeni turlar haqqında da ətraflı məlumat ala bilərsiniz ki, bax hal-hazırda gələn həftənin şənbə və bazar günləri gözəl Gürcüstan turumuz var ki, qiyməti cəmi 95 manatdır. 2 gün, 1 gecə. İstər-istəməz oteldi, qarşılanmadı, yemək içməkdir, eyni zamanda transferdir və əlbəttə ki, tur bələdçisi, eyni zamanda diskoteka, əyləncə, hər nə varsa Nuray sizin üçün bunu özəl təşkil edəcək ki, cəmi 95 manatda Gürcüstan turu. Yəni, həqiqətən də inanılmaz bir qiymətdir. Bizim dostlarımız bizlər üçün o qədər inanılmaz kampaniyalar keçirir və özlərinin yeganə olduqlarını sübut elətdirməyə çalışırlar. O zaman istirahətinizi, nəinki Gürcüstan turunuzu, hər hansı bir istirahətiniz varsa Nuray Limaq'a etibar edin ki, daha sonra bütün istirahət boyu Nuray Limaq sizinlə bərabər istirahət etsin. Səyahət etməyi sevənlər, sizə şad xəbərimiz var. Nuray Limaq Travel-dan endirimli tur paketlər təklifi başladı. Ən sərfəli və ən keyfiyyətli səyahəti bizimlə edə bilərsiniz. İstər Azərbaycanı, istərsə dünyanı qarış-qarış gəzib, səyahətdən zövq alacaqsınız. Milli və dünya mətbəxinin inciləri, ən konfortlu avtobus və təyyarələr, əsrarəngi şəhərlərin ən rahat otellərində səyahətin və istirahətin dadını çıxaracaqsınız. Bir sözlə, ən rahat və ən sərfəli səyahətinizin təkin vanı Nuray Limaq Travel-dır. Bəli, əlbəttə ki, növbəti dostumuz da var ki, bu günən etibarən bizim sıralarımıza qoşulub. Qoşulduğu üçün təşəkkür edirik. İnşallah ki, etimadınızı da doğrulacaq. Teodor Aleksandr. Bu marka, bax, adını çəkdiyim Teodor Aleksandr artıq dünyanın ən qabaqçıl mebel istehsalçılarından biridir. Nədənsə çatdırım ki, 5000 ildir ki, artıq qoyulan əfsanəvi sənaye kimi tanınan Teodor Aleksandr yüksək səviyyəli mebel istehsalı üzrə indi dünyanın ən böyük istehsalçılarından biri sayılır. 4000-dən çox artıq dizaynda zərif mebellər, işıqlandırma və aksesuarlar istehsal edir. İstehsalda yalnız ənənəvi sənətkarlıq və qədim üsullardan, müxtəlif dəyərli materiallardan istifadə olunur. Hər bir məhsul əl ilə düzənlənir. Mebellər əsasən qırmızı ağac, albalı ağacı, polad ağacı və s. bu kimi ağac növlərindən hazırlanır və əlbəttə ki, mebellərdə olan hər bir mozaika xüsusi növ ağaclardan və ağac kötüklərindən hazırlanır. Dünyanın 36 ölkəsində satılır Teodor Aleksandr və artıq Azərbaycanda da var. Oktyabrın 15-dən isə İnşallah böyük bir mağazasının açılışını qeyd edəcək ki, biz dəyərli izləyicilərimizi ora dəvət edəcək ki, bizim dəyərli dostumuzun məkanı ilə birlikdə tanışılaq. Bəli, və əlbəttə ki, BioLife bambuq. Mən onu heç vaxt unutmaram. Çünki ən özəl neçə vaxtdır ki, uzun müddətdir ki, arıqlamaq istəyirdim. Amma əlbəttə bunu sağlam yolla arıqlamaq istəyirdim ki, siz dəyərli izləyicilərin qarşısına çıxan zaman artıq çəkilən əziyyət çəkməyin və təşəkkürümü bildirmək istəyirəm ki, BioLife bambuqa xüsusilə ona görə ki, ən əsası istədiyim geyimi geyinə bilirəm. Ən əsası hər hansı bir geyimi geyinirəmsə özümü çox özəl hiss edirəm və ən əsası ona görə ki, artıq hər hansı bir çəkimi gizlətmək üçün geyimlərə ehtiyac yoxdur. Çünki mən arıqlayıram və sağlam yolla arıqlayıram. Artıq bir ay ərzində 5 kilo, 6 kiloya yaxın çəkimi itirmişəm. Sağlam yolla bambuku hər gün isə 2 tablet içərək rahatlıqla bütün gün ərzində gümrahım və eyni zamanda aclıq hissi məni ümumiyyətlə əhatə etmir. Odur ki, tam toxam və eyni zamanda BioLife bambukdan da istifadə edərək istədiyim çəkiyə də davam edirəm. Əlbəttə ki, bir ayla bitməyəcək, mən elə buna aylarla davam edəcəyim ki, istədiyim çəkiyə öz çəkimi alana qədər. Nəzərinizə çatdırım ki, BioLife bambuk şəhərin bir çox apteklərində satışda var. Hər hansı bir evinizə yaxın olan aptekdə satışda yoxdursa, o zaman aptekə deyin ki, məni BioLife bambukuma bir qavuşdur və əmin olun ki, BioLife bambuk həmin aptekdə depodan alınıb sizlərə qısa bir müddətə sizin əlinizə çatacaq. Təşəkkürümüzü bildiririk bizi öz özəlliyimiz kimi, gözəlliyimiz kimi göstərən BioLife bambuka. Artıq çəkidən əziyyət çəkənlərə şad xəbərimiz var. Lazımsız çəki kabusu geridə qaldı. Pi qatının düşməni BioLife bambuk artıq xidmətinizdədir. Preparatın tərkibi insan orqanizmi üçün vacib olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa, maddələr mübadiləsinin intensivliyini artıraraq karbohidratlar və yağları parçalayır. Orqanizmi zəiflətmir, ishal və yorğunluq hissi yaratmır. Gözəlliyinizin və formada qalmağınızın təksiri BioLife bambuk olsun.
Bəli, və əlbəttə keyfimiz davam edir. Arda-arda çox maraqlı süjetlərimizi veririk. Bu arada deyəsən biz artıq səhər verilişləri içərisində, yəni qürur hiss edə bilərəm ki, lider olmağa hazırlaşırıq, yox Simon? Təbii ki, lider olmağa hazırlaşırıq, amma jurnalistin dostu jurnalistdir. Jurnalist jurnalisti dayaq olmazsa, heç bir belə deyək, mikrorayon qurmaq olmaz, heç bir məhəllə salmaq olmaz. Bəli, və buna görə də biz öz həmkarlarımıza təşəkkürümüzü bildirmək istəyirik. İnformasiya dəstəkçilərimizə, Trendaz, Deyaz və Milli Aza əlbəttə ki. Milli Aza təşəkkürlərimizi bildiririk. Elə jurnalistlərdən söhbət çıxmışkən, Simon, hansı mən jurnalistika sahəsinə gələn zaman bir aparıcı var idi ki, onun səsini və onun tembrini çox bəyənirdim. Amma çox təəssüf edirəm ki, artıq o bu sahədə deyil. Fira, o Mr. X-ın kim olduğunu bilirəm, sənin Mr. X-ının da kim olduğunu bilirəm, mənim Mr. X-ımın da kim olduğunu bilirəm. Amma biz bugün uğur düsturunda məhz Firanın Mr. X-ı haqda danışacağıq. Kim ki onu öz səsi ilə valehlədi və aparıcı olmağa, belə deyək, bir cığır açdı sənin üçün. Təbriz Bəli. Artıq bizimlədir. Təbriz, hər vaxtın xeyir, necəsən? Sabahın xeyir, təbirsən? Salam Fira, salam Sima, hər birinizi salamlayıram. Ən əsası da səhər oyanan bütün tamaşaçıları salamlayıram. Nə gözəl. Mənim Mr. X-im kimdir, Təbriz? Sənin bugünkü uğur düsturun. Mənim bugünkü həm söhbətim İlham Qasımovdur. Və İlham Qasımovun həqiqətən də bayaq qeyd elədim ki, o vaxtı çox bəyənirdim onu, 2000-ci illər idi. Xatırlayıram televiziyaya gələn zaman həm səsini, həm tembrini. Odur ki, əminəm ki, maraqlı bir süjetin də olub, yox? Bəli, həqiqətən də çox maraqlı bir sujetimiz oldu və o bizə öz uğurlarından danışacaq və bizim tamaşaçılara da öz məsləhətləri var. Mənim Mr. X-imi izləyək, Sima. İzləyək, mütləq izləmək lazımdır. Getdik. Mən aktyoram, aktyor ekranda, fironluq eylər, işıqları yananda, səhnədə ağlayar gülər. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə ölərik. Hər birimiz istənilən bir işə uğur qazanmaq məqsədi ilə başlayırıq. Bu rubrikamızda peşəsinin vurğunu olan rejissor və aktyor İlham Qasımovla həm söhbət olduq. O İlham ki, siz onu Yuxu filmində Əli Abbas kimi tanıyırdınız. Saxla! Əli Abbas, saxla tırtırılı! Döşün axı, xeyr ola! Çeşkırağı saxla tırtır, deyirəm sənə! Fəhd, bu kabrioletdə də gözün olsun. Hər gün bu bağa gəlirsin. Mən hər gün bu bağın yanından ötüb keçirəm. İlham Zakiroğlu Qasımov 1977-ci ildə Bakıda anadan olub. Yaradıcılığına orta məktəbdən başlayıb. Orta məktəbdə kiçik komediya səhnəciklərlə çıxış edib. Hamını güldürməyi bacarığı ona aktyorluğa və oradan da məşhurluğa aparıb. Sözsüz ki, geniş kütlə başladı tanımağa Yuxu filmindən sonra yox, televiziyadan sonra. Yuxu filmini 94-cü ildə çəkildi, amma ekrana 2000-ci ildə çıxdı. Və 2000-də mən artıq televiziya vasitəsilə kifayət qədər tanınmış aparıcıydım. Deyirlər ki, populyarlıq güzgüsünün biz tamaşaçıların görmədiyi əks tərəfi də var. Və tanınmış simalar zaman-zaman bundan əziyyət çəkirlər. Hamı onların şəxsi həyatı ilə maraqlanır. Sanki şüşə akvariumdakı kimi yaşayırsan. Yox, əksinə kömək eləyir. Azərbaycanda populyar insan bəzi hallarda digər insanlar üçün çətinliklə başa gələn şeyləri daha rahat nail ola bilir. Ona görə ki, bizdə kimisə ekranda görürlər, bizdə deyil, dünyada yəni ki, belədir. Kimisə ekranda görürsən, bu adam sənə xoş gəlirsə, özünü özünə hədər halında doğma hiss eləyirsən adlısa. Yaxşı başlanğıc uğurun yarısı sayılır. Bizim qəhrəman da hədəfə çatmaq üçün hansı yolla gedəcəyini yaxşı bilirdi. Rejissorluğa. Üstəlik həmin dövrdə çevrəsində kifayət qədər doğma insanlar da toplanmışdı. Rejissorluğu mən Əlqət Kəbən vaxtından başlayırdım. Əlqət Kəbəndə mən səhnəciklər qururdum, hətta ondan sonra komandalar hazırlaşdırırdım və səhnə quruluşları orada verirdim. Sonra televiziya dəvət alandan sonra, dedim ki, mən müəyyən vaxtdan sonra, bir il, il yarımdan sonra peşiyə gələndən sonra mən artıq quruluş vermək istəyirəm. Və buna razı oldular. Razılıqdan söz düşdüsə, İlham kənardan çox üzü yola, səbirli insan təsiri bağışlayır. Halbuki, rejissorların əsəbi xarakteri, emosionallığı haqda az qala əfsanələr gəzir. O klişədir. Televiziyada, kinolarda yaranmış obrazda tulluyur, qışqırır, əsəbi saçları belə.
sözsüz ki, əsəbi peşədir. Filmdə bunun kadrda hər şeyin yaxşı olması üçün 20-25 nəfər kəmməl işləməlidirlər ki, hər şey yaxşı olsun və kadr alınsın. Bir nəfər laxlasa, təsəvvür edin, bütün mexanizm dağılır və onda kim dözə bilər? Ona əsəb davam eləmək yəni ki, qeyri-mümkündür. Bu adam özündən çıxardır. İndi gülər üzəmə, siz meydançada məni görsəydiniz. Zamanla ayaqlaşmaq lazımdır. İlham bunu da bacardı. Canlandırdığı və həyat verdiyi obrazlarla. Bu arada soruşduq ki, həmin məşhur obrazlardan hansı sizsiz? Ya hansı layihənizdə? Aparıcı olaraq bunu reallaşdıra bilmisizmi? Gəlirdi də. Mən istəyirdim Zəfər Zəngi kimi veriliş olsun, intellektual tipli veriliş olsun. Ürəyim onu istəyirdi. Qaçırdım sonra o verilişlərə. Mənə dedilər ki, bəs nə oldu? Bu reyting vermir. Bəli. Bizdə təəssüf ki, intellektual verilişlər reyting az verirlər. Ya bazarın dalınca qaçmışam, ya da ki, öz istəyim. Professor, Tofiqin atası necə adam idi? Beləliklə bizim qəhrəmanın istəkləri onu kino bazarına gətirib çıxarıb. İndi özdə məxsus bir dəb formalaşıb. Rejissorlar film çəkərkən öz əmlaklarını, maşınlarını, evlərini satırlar. Düzgün eləmirlər əgər onları rejissor edibsə. Mən ilk olaraq prodüser kimi bunu qərar verdim eləməyə və rejissor kimi nədən buna can atdım? Ona görə ki, yumordan biraz başımız çıxır və düşündüm ki, mən bunun öhdəsindən gələ bilərəm. Ona görə ki, kifayət qədər təcrübəm var. İllərini sənətə xərcləyən İlham ən yaraşıqlı subay statusunu inadla özündə saxlayırdı. Bir müddət əvvəl qəhrəmanımız nəhayət ki, subaylığın daşını atdı. Çal-çağırla özünə toy büsat etdi. Soruşduq ki, niyə belə gec evləndiniz? Bunun məncə niyəsi heç bir cavabı yoxdur. Siz standart bizim, yəni də klişədən danışırsınız ki, qız 18-20 yaşında evlənməlidir, oğlan isə 25. Necə düşünürsünüz? 25 yaşında mütləq evlənməlidir. Görürsünüz, bizdə bu hamısı mentallıqda olan bir məsələlərdir. Yox, mən bunlardan xaric yaşayan insanım. Yəni ki, bu yarığı qarşılıysansa, görürsənsə, hisslər yaranırsa, onda ailə həyatı qurursan. Ailə qayğıları var, məsələn, uşaqla maraqlanmaq lazımdır. Da. Yemək pişirmək, yemək pişirmək biraz yorur məni, evi yığışdırmaq xüsusilədir, hamısı mənim boyunda. Belə ehtəbiz. Yox, təbii ki, hamıdakı kimi. Hamıda necə, işə ziyanı yoxdur. Borcun varsa, nəyisə eləyirsənsə, digər tərəfdən mənəvi dəstək də alırsan. Ona görə tarazlıq yaranır. Mənim arzularım həm sizə, həm tamaşaçılara oyansınlar, tez oyansınlar. Doğrudan da belədir. Mən düşünürlər ki, rejissorlar gecə işləyirlər, yaradıcı insanlar. Qətiyyən elə deyil. İnsan nə qədər tez oyandısa, günün nə qədər tez başladısa, bir o qədər də uğurlu həyat qura bilər. Doğrudan da belədir. Özümdə sınayıram. 7-8-də oyanan insan azı, 6-da ola bilər. 7-8-də 10-a qədər, 11-ə qədər yatmayın. Oyanın, verilişə də baxın. Bu da bizim qəhrəmandan sizə konkret uğurun düsturu. Atalar da deyir ki, vurğuluyublar ki, tez oyananla tez evlənən, belə deyək, qalib gələr, daha çox uğur qazana bilər. Arzu edirik ki, İlhamın da ailəsində həmişə o dediyi kimi balans olsun, tarazlıq olsun və mənəvi dəstəyi ki, ailəsindən reklamı alır. Reklamı unutmamısınız ki? Üstələsin. Xeyr, reklamı əlbəttə ki, biz reklamı unutmamışıq. Çünki reklam bizim ən dəyərli dostlarımızdan biridir. Elə odur ki, qısa bir reklam fasiləsinə ayrılırıq. Bu zaman sizi sosial şəbəkələrdə izləməyi unutmuruq və qayıdırıq geri. Bir xəbərim var, istəyirəm dəyərli izləyicilərimizlə də bölüşüm. Çünki məhduddur vaxt, ona görə deməyəsən. Bizim dəyərli dostumuz ki, var Madeira Hospital. Bax, bugün və sabah iki gözəl həkim var ki, Moskvadan təşrif buyurub. Ona görə hər kəsi dəvət eləmək istəyirəm ki, bax, o həkimlərin qəbuluna yazılsınlar. Həkimimizin biri Moskva şəhərinə dəvət olmuş pediatriya institutunun psixoneuroloji şöbəsinin müdiri, nevropatoloq professor Ayaz Məmmədyarov tərəfindən nevroloji patologiyası olan xəstələrin müayinəsi və müalicəsi, eyni zamanda uşaq ortoped travmatoloqu Konstantin Jerdiyev tərəfindən qüsurlu
nevroloji problemləri olan uşaqlarda əzələ və sümük deformasiyası əməliyyatları həyata keçirilir. Bax, onların qəbuluna artıq 012-992-yə zəng edin. Elə bugün qeydiyyatdan keçin ki, ən azı bu gündə olmasa vaxt sabah mütləq o həkimlərin qəbullarına düşəsiniz. Çünki bu həkimlər deyil, qızıl kimidir, ildə ayda bir dəfə ilə düşür. O fürsətdən istifadə etmək lazımdır. Bizim dostlarımız var ama. Hər fürsətdən biz istifadə eləməliyik əslində. Hər bir məqam, hər bir məqam zamanında, vaxtında qiymətləndirilməlidir. Bəzi məqamlar olur ki, biz o məqamları ani olaraq yorğunluqdan mı deyək, çox düşünməkdən mi deyək, o məqamları itirə bilirik, unuda bilirik, xüsusən də sükan arxasında olarkən. Bu anda isə bizim dadımıza kim çatır, Fira? Ekonom taksi. Bəli. Əlbəttə, ulduz 9-91-11-ə zəng edirsiniz, elə sifariş edirsiniz, sifariş edər etməz taksi özü sizə qayıdacaq. Bax, çox ekonomlu, həqiqətən də sərfəlidir, Sima, demək, özü sənə zəng edir. Bir, kontrollarla ekonomi edir, belə deyək də, qənaət edir. Sən artıq heç bir kontrol pul xərcləmirsən. İkincisi, istədiyin məkana sənə çox ucuz bir qiymətə aparır və eyni zamanda üçüncüsü isə əlbəttə onların sürücüləridir ki, həm çox savadlı, danışan zaman insanla ünsiyyət qurmağı bacaran sürücüləridir ki, xüsusilə bu önəmlidir. Məncə, axı getdiyin yolu sənin bir həm yoldaş, qulaq yoldaşı olan bir insan olmalıdır. Bəli, yol yoldaşını xüsusi diqqətlə seçmək lazımdır, amma sən ki vurğuladın mehribanlıqlarını, alicənablıqlarını, bu yəqin ki uşaqlıqdan gəlməlidir insanın, belə deyək ki, tərbiyəsindən olmalıdır. Bu da insanın artıq xasiyyətini formalaşdırır və hansı işlə məşğul olacağının asılı olmayaraq artıq belə deyək ki, uşaqdan aldığı tərbiyə, eşitdiyi vəsiyyətləri qulağına sırğa eləyir və onlara mütləq və mütləq əməl eləyir. Və eyni zamanda əlbəttə biz istəyirəm dərin təşəkkürümüzü bildirim gözəl güllərimizə görə ki, artıq verilişimizin sonuna yaxın müğənni qonağımız bizimlə bərabər olacaq. Anons edək də kim olacaq? Niyə gizlədirik ki, Sevda xanım, Mələk Fərzadə bizimlə bərabər olacaq ki, bax, xanımın gülləri artıq ondan öncə studiyamıza təşrif buyurub, özü də gələr-gəlməz bu gözəl gülləri ona təqdim edəcək. Və əlbəttə informasiya dəstəkçilərimizə onlara heç vaxt unutmuruq. Sima, qonağımız var. Elə qonağımızı unutmadığımız kimi Trendaz, Milləz və Deyaza sizə təşəkkürümüzü bildiririk. Qonağımıza isə gəlincə Sima. Bəli, qonağımıza gəlincə isə elə hal-hazırda biz uşaqlardan danışdıq, onların tərbiyəsindən danışdıq. Bizim bugünkü qonağımız Təhsil Nazirliyinin ümumi şöbənin və Məktəbə qədər Təhsil Şöbəsinin müdürü Aydın Əhmədovdur. Qarşılayaq qonağımızı. Salam, xoş gördük Aydın müəllim. Bəli, xoş gəlmiş Aydın müəllim. Buyurun, biz sizi gözləyirik. Nə gözəl ki, bugün səhər-səhər bizim yanımıza gəlmişsiniz. Salam Aydın müəllim. Xoş gördük. Buyurun, haradan sizə rahat, harasında istəyirsiniz və əyləşə bilərsiniz Aydın bəy. Bugün həqiqətən də gözəl bir mövzudan danışırıq. Çünki uşaqlar daim bizim gələcəyimizdir deyib, əbəs yeri bu söz deyilmi, düzdürmü? Təbii. Və əlbəttə ki, bizim gələcəyimizin sağlamlığı elə körpələrdən başlayır ki, bunun da məsuliyyəti bilavasitə məktəbə qədər təhsil müəssisələri və eyni zamanda əlbəttə ki, məktəblərin üzərinə düşür. Tərbiyəçilər, müəllimlər hamısı birlikdə buna görə məsuliyyət daşıyır. Bax, sizdə bu işlə bağlı çətinliklər yoxdur ki? Birinci təşəkkür edirəm ki, dəvət elədiniz. Əlbəttə, çox aktual və vacib bir məsələyə toxunursunuz. Bir sonra deyim ki, və bunu hamımız yaxşı bilirik ki, təhsil ümumiyyətlə cəmiyyətin inkişafının əsasını təşkil edir və təhsilsiz heç bir cəmiyyət inkişaf edə bilməz. Və təbii ki, hər bir dövrdə təhsil cəmiyyət qarşısında, insanlar qarşısında müxtəlif vəzifələr qoyur. Yəni, bu ümumi inkişafla bağlıdır və indiki dövrdə təhsilin qarşısında daha ciddi məsələlər qoyulur. Çünki bir tərəfdən qloballaşma prosesinin geniş büsət alması, ümumiyyətlə dünyanın dəyişməsi, elmi-texniki tərəqqinin sürətlə inkişafı təhsildən çox şeylərə tələb edir və təhsil də təbii ki, bunlara cavab verməlidir və əlbəttə ki, bunların mərkəzində insanın tərbiyəsi, onun sağlamlığı və ölkə üçün əsl vətəndaş kimi yetişməsi çox vacib bir məsələ kimi qarşıya qoyulur. Çünki İnsan təbii ki, təhsil ala bilər, yaxşı da təhsil ala bilər, orta səviyyədə də təhsil ala bilər, gələcəkdə böyük bir alim də ola bilər, mütəxəssis də ola bilər. Lakin bunların hamısının fonunda cəmiyyətdə hansı ixtisas sahibindən, hansı peşə sahibindən olmasında nasib olmayaraq, insan bu dövlətin vətəndaşı olmalıdır. Birinci şərt bundan ibarətdir ki, məktəb, lab təhsil müəssisəsi ilk əzəldən sona qədər bu
vacib problemin həm üzərində çalışmalıdır. Aydın müəllim, amma biz məktəbə qədər təhsildən gəlin danışaq. Biz bildiyimiz kimi yeni strategiya hazırlanıb artıq və mütləq şəkildə məktəbə qədər hazırlıqlar aparılır. Təbii ki, bizim övladlarımız, yəni bu il birinci sinif övladları gedən valideynlər artıq bunu çox gözəl bilir ki, imtahanla qəbul olur uşaqlar məktəbə, amma hazırlıqların yüksək səviyyədə olması üçün Nazirlikdə belə bir strategiya planı hazırlandı. Haqqı zəhmət olmasa danışardınız və regionlarda vəziyyət necədir? Paytaxtımızda aydındır. Bu saat yəni növbəti dərslər ki başlayıb və bu dərslər üçün ən vacib prioritet məsələlərdən biri məktəbə hazırlıq təhsilinin təşkilidir. Bəli, başdan diqqətə çatdırım ki, məktəbə hazırlıq təhsili həmişə məktəbə qədər təhsil müəssisələrində həyata keçirilib. Yəni, məktəbə qədər təhsilin son mərhələsi, məktəbə hazırlıq mərhələsidir. Amma təbii ki, bizim mövcud uşaq bağçalarının sayı, ölkədə olan məktəbə yaşına çatan uşaqların hamısının məktəbə hazırlığını təmin etmək iqtidarında deyildi. Və ona görə də, yəqin onu da bilirsiniz ki, 2013-cü ildə möhtərəm prezidentimiz Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasını top tarixi bir sənəd imzalayıb və bu sənəddə ümumiyyətlə qarşıda bizi gözlənilən hədəflər, tək ümumi təhsil sahəsində yox, ümumiyyətlə təhsilin bütün pillələrində bizi gözləyən hədəflər müəyyənləşdirilib ki, bu inkişafı aparan bir yoldur və bu sənəddə məktəbə hazırlığın vacibliyi xüsusi bir qırmızı xəttlə qeyd olunubdur. Və bu sənəddən irəli gələrək Azərbaycan hökuməti bu 2016-cı ilin iyul ayında iki mühüm qərar qəbul edib uşaqların məktəbə hazırlığının təşkili məsələləri haqqında. Ödənişsiz olacaq deyəsən. İcazə verin deyəcəm. Bəli, əlbəttə. Və bu qərarla, hökumətimizin bu qərarı ilə artıq nəinki məktəbə qədər təhsil müəssisələrində, eləcə də dövlət ümumi təhsil məktəblərində məktəbə hazırlığın təşkili qərarı alındı və bu məktəbə hazırlıqla uşaqların əhatə dairəsinin xeyli genişlənməsinə gətirib çıxarılacaq və sənəddə də, strategiya sənədində də qeyd olunub ki, ümumiyyətlə 2020-ci ilə qədər uşaqların məktəbə hazırlığına təşkili 90% çatdırılmalıdır. Yəni, əhatə dairəsi 90% çatdırılmalıdır. O sual sizi çox narahat edir. Bəli, başdan deyim ki, bu məktəbə hazırlıq təhsili ki, dövlət ümumi təhsil məktəblərində təşkil olunacaq və artıq biz birinci gündən ilk məşqələri keçəcəyik. Tam pulsuzdur və bu dövlət büdcəsinin vəsaiti hesabınadır. Bunu mən istərdim ki, hamı bilsin və bayaq mühüm məqama da toxunduruz. Və ümumiyyətlə, bizim üçün təhsil sistemində keyfiyyət birinci növbəlidir. Əlbəttə. Keyfiyyət, yəni uşaq məktəbə ona görə gəlir ki, məktəbə qədər təhsil müəssisəsinə ona görə gəlir ki, bu keyfiyyətli təhsil alsın və bütün valideynlərimizin arzusu bundan ibarətdir. Və bu ətrafda biz neyniyirsə, dövlətimiz, hökumətimiz neyniyirsə, hamısı o keyfiyyətə xidmət edir. Və məhz bu məktəbə hazırlığın təşkili də və bunun əhatə dairəsinin bu qədər geniş olması da məhz özündən sonra ibtidai təlimin keyfiyyətinin təmin olunmasına yönəlib ki, artıq məktəbə hazırlıq prosesində uşaq məktəbə psixoloji cəhətdən hazır olacaq. Məsələn, mən bu barədə çoxlu danışmışam, müsahibələr vermişəm və bir daha təkrar eləmək istəyirəm ki, məktəbə hazırlıq təhsili ilə məktəb təhsilinin arasında çox incə bir sərhəd var. Bəli, çox incədir. Proqram da çox insan deyil. Və ona görə də o məsələni bizim məktəb rəhbərlərimizlə, bizim məktəbə hazırlıqla məşğul olan olacaq müəllimlərimizlə nəzərə almalıdırlar ki, məktəbə hazırlıq məşğələlərində məktəb proqramı öyrədilmir. Burada tamamilə başqa məsələlər öz əksini tapmalıdır. Bu ondan ibarətdir ki, burada bilavasitə biz uşağın nitqinin inkişafına, onun dünya görüşünün təbii ki, o yaş həddi səviyyəsində atmasına. Vaxt edilən hamısı həqiqətdir. Bax, mən sizin dediklərinizi, çünki özüm də bir valideynəm, elə Sima ki, məsələn, mənim də evladım 5 yaşa, bu il hələ məktəbə hazır. Bu problem böyük bir problem. Şəxsən məni narahat edən bir çox suallar var. Amma bununla bir dənə balaca bir keçid eləmək istəyirəm. Niyə? Çünki bizim Həmid, müxbirimiz, bax, məktəblə bağlı maraqlı bir sujet hazırlayıb. Bir dənə onu keçid eləyib, sizin də fikrinizi onunla bağlı almaq istəyirəm. Bax, elə sizin mövzu ilə də əlaqədardır danışdığımız. Həmid, sən bizi eşidirsən?
Həmid, biz səni eşitmirik, səsində nəsə problem var. Bir dənə sən zəhmət olmasa qulaqcığını yoxla və biz sənə bir daha geridən qayıdaq. Çünki nəsə problem var. Gəlin, biz bir dənə şöhrətə baxaq, daha sonra artıq oyla bağlı Həmidin də fikrini öyrənək və əlbəttə ki, dəyərli qonağımızın. Bugün məktəbliləri üçün çox darıxdım. Həqiqətən də uşaqlıq və yeniyetmə dövrümüzün ən şirin, ən yadda qalan illəri bax elə məktəbliləri idi. Hər birimizin həyatında unuda bilməyəcəyimiz günlər var. Lakin məktəbliləri bax elə ən saf günlərdir. Bu il son ilimdir, məzun olacağım. Biraz qəribə hiss edirəm ki, bir də məktəbdə olmayacağım. Həm sevindirici aldı, həm biraz kədərlənirəm, darıxacağım insanlar olacaq. Bu il məktəbin axırıncı ilidir. 11 il bundan əvvəl biz də birinci siniflər kimi təsirə keçirmişdik. Birinci sinifdə şəkillərimiz, birinci sinifdə olan xatirələrimiz bu ildə canlandı. Sevinirəm ki, bu sinifdəyəm. 11-ci sinifəm məzun olacağım. Hamı kimi həyəcanlı hiss edirəm. Yəqin ki, darıxacağım məktəb üçün, müəllimlər üçün, uşaqlar üçün. Geyimimiz, hüququmuz biridir. Şagirdidir hamımızın adı da. Elə bil ki boyumuz da eynidir. Aman Allah nə xoşbəxtik biz onda. Məktəb illəri. Məktəb illərində hər birimizin qurduğu xəyallar var idi. Kimisi kosmonavt olmaq istəyirdi, kimisi müəllim olmaq istəyirdi, kimisi həkim. Xatırlayıram, mən də pilot olmaq istəyirdim. Lakin məktəbin son illərində məzun olduqda bu fikirlər, bu xəyallar niyə görəsə dəyişir və həqiqətən də çox maraqlı bir ideyalar gəlir. Mən özüm bu il tədris ilini qutarandan sonra UFAS Fransa-Azərbaycan Universitetini istəyirəm. Mən özüm də incəsənət sahəsinə girməyi düşünürəm. Özümə də uğurlar arzu edirəm ki, hər şey mənim üçün yaxşı olar. Mən özüm 4-cü qrupa medunista girmək istəyirəm. Mənim arzum insanlara kömək olmaqdır, yəni bir yaxşı həkim olmaq. Bütün qohumlarım, yəni dostlarım, yəni pulsuz gələ bilər yəni mənim yanıma. Bugün müstəqil Azərbaycanda hər bir gəncin təhsil almaq imkanı var. Ümidvarıq ki, gənclər bu fürsətdən düzgün istifadə edir. Lakin bizim hər birimizin təhsil almaqda ən böyük zəhməti olan təbii ki, müəllimlərimizdir. Bayramınız mübarək, əziz və əvəzsiz müəllimlər. Yazılanı bir sirgi ilə pozmaq. Bəli, elə fürsətdən istifadə edib sizə təbrik etmək istəyirik. Axı məktəb ili başladı. Və elə icazənizlə bir Həmidə keçid eləyə. Həmid. Bəli, bəli. Hər kəsin sabahı xeyir olsun. Studiya sabahı xeyir. Azərbaycan sabahı xeyir. Artıq mən də Xəzər ailəsindəyim və hər şənbə və bazar günləri elə bax sizinlə birlikdə Oyan Azərbaycan deyəcək. Bugün bilirsiniz ki, biz oktyabrın 1-ci həftəsinin hər zaman oktyabrın 1-ci həftəsinin sonunda müəllimlər gününü qeyd edirik. Belə mən də öz burdan müəllimlərimi təbrik edirəm. Necə keçdi təəssüratın məktəblə? Məktəb illərinə qayıtmaq istəmədin? Məktəb illərinə hardasa qayıtmaq istədim, amma təbii ki, hər birimizin dəcəllik illəridir, belə deyə adlandıra bilərdi o illəri. Hardasa qayıtardım o maddə. Çox sağ ol. Təşəkkürlər. Təşəkkür edirik sənə maraqlı sujetin üçün. Bir daha təşəkkürlər. Həmişə səsin zirvələrdən gəlsin. Şad xəbərlərini alaq. Bu da bir daha bizim Həmidimizin də yaxşı məktəbli olmağından vaxtı ilə xəbər verir bizə. Böyük hədəflərindən. Bəli, böyük hədəflərindən xəbər verir. Bunun üçün də təbii ki, müəllimlərin rolu əvəz olunmazdı. Qarşıda müəllimlər günü gəlir. Bütün müəllimlərimizi təbrik edirik və təşəkkürümüzü bildiririk ki, bizi yetişdirdilər, bizim valideynlərimizi bizdən öncə yetişdirdilər və bizim övladlarımızı, nəvələrimizi, nəticələrimizi yetişdirəcəklər. Təbii ki, onların da yetişməsi üçün yeni nəsil müəllimlər gəlməlidir. Bunun üçün isə təbii ki, Təhsil Nazirliyində böyük işlər görülür. Sima, sən söz və qüvvət. Bax, bəzən olur ki, bilməm, bəlkə məndə belə bir fikir yaranıb. Cəmiyyətdə elə bir ki, müəllim məfhumu, biz müəllim məfhumu bilir. Bir balaca elə bir ki, onun adı bir balaca, elə bir ki, biraz cılızlaşıb. Amma müəllim axı böyük bir məfhumdur. Düzdürmə, bax, bununla bağlı fikrinizi bilmək istəyirik ki. Bilirsiniz, bu barədə müxtəlif fikirlər ola bilər. Bu da sizin fikrinizdir. Ancaq müəllim adı həmişə uzadı və həmişə müqəddəsdir.
Sadəcə olaraq bu uzaqlıq və müqəddəsliyi saxlamaq lazımdır və bu hər bir müəllimdən təbii ki, asılıdır. Mən deməzdim ki, müəllim peşəsi, müəllim sənəti nisbətən əvvəlki dövrlərə nisbətən o siz deyən kimi biraz başqa cür başa düşülür. Mən elə fikirləşmirəm. Bizim məktəblərimizdə sözün əsl mənasında çox yüksək səviyyəli müəllimlərimiz var. Var, əlbəttə onlar var. Bizim balalarımızın təhsili yolunda, tərbiyəsi yolunda əzmlə çalışırlar. Bu məktəblərimizin hamısında var. Təbii ki, fədakar müəllimlərimiz var, işini sevən müəllimlərimiz yəni, var. Bu insanların çox yaxşı cəhətdir ki, savadlanmağa, evladlarının savadlanmasına meyil daha artıb və müəllimlərə qarşı tələbkarlıq da artıb. Və bu tələbkarlıq artıb, bu çox yaxşı şeydir və ona görə də bu cəmiyyətin və ümumiyyətlə valideynlərin o tələbinə cavab vermək lazımdır. Valideyn istəyir ki, onun uşağı yaxşı yetişsin, müasir dövrün tələblərinə cavab versin, yaxşı təhsil alsın. Və təbii ki, müəllimdən də, məktəbdən də tələbi böyükdür və indi bizim müəllimlər də, məktəblərimiz də çalışır ki, bu tələblərə cavab versin və xüsusilə bizim pedaqoji ali təhsil müəssisələrimizdə, orta ixtisas təhsili müəssisələrimizdə bu müəllim hazırlığına, müasir tələblər səviyyəsində müəllimlərin hazırlanmasına həqiqətən də diqqət çox artırılıbdır. Və bu təhsil proqramları, kurikulumlar, məktəb hazırlığı ilə bağlı olan bu sənədlər yeniləşir. Məsələn, uşaqların praktik cəhətdən bu peşəyə yiyələnməsinə diqqət həddən artıq çox artırılıbdır. Yəni, bu müəllimlərin işə qəbulu ilə bağlı nazirlikdə çox ciddi addımlar atılır və müəllimlər, hətta ali məktəbi bitirən, orta ixtisas müəssisələrini bitirən müəllimlər belə yenidən testdən keçirilirlər, müsahibədən keçirilirlər. Bunlar hamısı nəyin nəticəsidir? Yəni, bizim məktəblərimizə yaxşı müəllim keçsin, keyfiyyətli müəllim keçsin ki, o dövrün də, müəllimlərin də tələbini ödəsin. Bəs gənc müəllimlər necə qarşılanır? Müəllimlər, mən sizə deyim ki, məktəbdə çox böyük rəğbətlə qarşılanır və onları çox böyük ümidlə gözləyirlər. Bax, bu saatın özündə, məsələn, o müəllimlər, o vafiq balı yığan müəllimlər, təbii ki, şəhər üçün bal ayrıdır, kənd üçün ayrıdır və s. O balı yığan müəllimlər siz gedib bu kəndə düşürlər, inan ki, onu elə sevizlə qarşılayırlar ki, və onların o məktəbdə oturuşması üçün o məktəbin rəhbərliyi də, o pedagoji kollektiv də belə necə deyərlər əldən ayaqdan gedirlər ki, o oturuşsun. Yəni, məsələn, təhsilə verilən tələblər 20 il bundan əvvəlki tələblər deyil, bu tələblər çox artıbdır. İndi, məsələn, xarici ölkələr insanların üzünə açıqdır və yəni, bugün Azərbaycanda bəlkə də yaxşı universitet axtarırlar. İndi insanların eyni zamanda xarici ölkələrdə də təhsil almağa meyillərimlər. Yəni, bunun üçün baz olmalıdır. Bazaları da formalaşır bizim məktəblərimizdə. Və o mənada təbii ki, təhsil nazirliyi olaraq bu mənada bizim məktəblərimizdə keyfiyyətin artırılması daim gündəmdədir. Və elə ali məktəbə qəbul bu ilki keçirilir və eyni zamanda buraxılış imtihanları keçirilir. Onun nəticələri sübut edir ki, inkişaf Var və inkişafa doğru biz inamla addımlayırıq və ümumiyyətlə, müəllimlərdən söhbət düşmüşsən bir məsələni də deyim ki, biz həmişə deyirik, yəqin siz də dəfələrlə demişsiniz ki, bizim Xeyr Azər, reklamı unutmamışıq və dəyərli qonağımıza da təşəkkürümüzü bildirir, hələ ki bizimlədir, söhbətimiz davam edəcək. Qısa bir reklam fasiləsindən sonra. Bu sözü yarımsıq qoymazlar. Verişimiz davam edir. Nəhayət ki, biz qısa reklam fasiləsindən sonra yenidən sizinlə görüşdük və qonağımızla söhbətimizi davam eləmək istəyirdik. Bizə yenicə qoşulan tamaşaçılarımızın diqqətini çatdırmaq istəyirik ki, bizim bugünkü qonağımız Təhsil Nazirliyinin Ümumi və Məktəbə Qədər Təhsil Şöbəsinin
müdiri Aydın Əhmədovdur. Aydın mənim, bizim çox maraqlı söhbətimiz var idi. Təbii ki, Firas da çox maraqlı sualla müraciət elədi və siz fikrinizi bildirirdiniz. Reklam bizi azacıq da olsa mövzudan uzaqlaşdırmağa çalışdı, amma bu onda alınmayacaq. Çünki sözümüzün ardı var, hə? Bəli. Biz müəllimlərdən danışırdıq və müəllimlərin mövqeyindən, müəllimlərə qarşı olan tələbkarlıqdan. Təbii ki, bunun hamısı biz yaxşı başa düşürük və müəllim hazırlığı bu saat günün ən aktual məsələlərindən biridir və bu strategiya sənədində də geniş öz əksini tapıb. Məsələn, onu deyirdim, reklam kəsdi ki, məsələn, siz həmişə deyirsiniz, elə hamı deyir ki, məsələn, ümumi təhsilin bünövrəsi ibtidai təhsildir. Bəli. Yəni, insan öz evladını birinci sinifə gətirir, məktəbə ilk dəfə qədəm qoyanda çox böyük arzularla gətirir və evladını həyəcanla gətirir və məhz uşağın gələcəkdə bəlkə də hansı səviyyədə inkişaf eləcəyi onun ibtidai təliminin nəticələrində daha çox asılı olur və yaxşı nəticələr almaq üçün təbii ki, ibtidai sinif müəllimi də güclü olmalıdır. Bizim ibtidai təhsil sahəsində çox güclü müəllimlərimiz var, amma yenə də arxayınçılığa varmaq olmaz və bu bünövrənin mahiyyətini biz yaxşı dərk edərək belə bir proyektimiz var ki, ümumiyyətlə təhsil məktəbi rayonlarımızda da, şəhərlərimizdə də, təhsil məktəblərində bu ibtidai sinif müəllimlərinin bir ehtiyaclarını öyrənək, müasir tələblərə uyğun olaraq. Ola bilsin ki, məsələn, bunların hansısa bir ixtisas artırma tədbirinə ehtiyacı var, hansısa təkmilləşmə tədbirinə ehtiyacı var. Yəni, biz qarşılıqlı olaraq istəyirik bu ehtiyacları öyrənək və bunların o peşə hazırlığını, peşəkarlıq səviyyəsini yüksəltmək üçün tədbirlər həyata keçirək. Bu, yaxınlardan biz bu layihəyə başlayacaq. İnşallah, uğur arzulayırıq sizə. Təşəkkür edirik. Həqiqətən, müəllim çox böyük addır. Biz hörmət elədiyimiz kəsləri yanaşanda da müəllim deyə müraciət edirik. Çox təşəkkür edirik ki, bax, bugün siz bizimlə idi. Aydın bəy yox, Aydın müəllim deyə sizə müraciət edəcək. Təşəkkürlər, mən sizi yola salıram. Və əlbəttə ki, təşəkkürümü bildirirəm. Çox sağ olun ki, varsınız, çox sağ olun ki, bizimlə bərabərsiniz. Çox sağ olun, təşəkkürlər. Biz isə dəyərli dostlarımız, efirimizi davam elətdirir, amma efiri davam elətdirmək istəyirəm. Dəyərli dostlarımıza da təşəkkürümüzü bildirim. Əlbəttə, təşəkkürə mən Madera Hospital-dan başlayacağım ki, Azərbaycanda artıq 4 ildir ki, fəaliyyət göstərir və bu 4 il ərzində Madera Hospital çalışır ki, bütün öz ixtisaslı kadrları siz dəyərli dinləyicilərimizin, izləyicilərimizin ixtiyarında olsun. Nəzərinizə çatdırım ki, Madera Hospitalda bir çox həkimlər var ki, onların qəbullarına yazıla bilərsiniz. Eyni zamanda çox gözəl estetik plastik cərrah var ki, Günel xanım Bayramlı. Eyni zamanda Madera Hospitalın direktoru Qəhrəman Qəhrəmanovun. Çox gözəl bizim oftalmoloqumuz var ki, bu günləri onun haqqında da maraqlı bir məlumat sizə yayımladıq ki, Farid Sadıqovun və digər həkimlərin qəbullarına yazılmağa mütləq olaraq tələsin. Bunun üçün 012-992 sizin ixtiyarınızdadır və əlbəttə bayaq vurğuladığım kimi iki gözəl həkimimiz bizim Azərbaycana təşrif buyurub ki, bugün və sabah bizdə olacaqlar. Bu da əlbəttə ki, professor Ayaz Məmmədiyarov və doktor Konstantin Jerdiyevdir ki, mütləq olaraq onların da qəbullarına yazılmağa məsləhət sizə görürəm. Niyə görə? Məsləhət görmək üçün olmaz, tövsiyə edirəm sizə ki, çünki bu həkimlər bugün və sabah bizim şəhərimizdə, dövlətimizdə qonaqdırlar, daha sonra həkimlər olmayacaq. Qeydiyyatdan keçin və əlbəttə ki, qəbullarına yazılın. Madera Hospital tibdə yeni yaradır. Hospitalına hər ay dəvət olunmuş asma üzrə mütəxəssis, allergoloq-immunoloq tərəfindən uşaqlarda və böyüklərdə səbəbi bilinməyən allergiyalar, respirator allergiyalar, asma, bronxit, xroniki davam edən öskürək, dəri üzərində olan allergiyalar və s. xəstəliklərin müayinə və müalicəsi həyata keçirilir. Saloğlu, Azərbaycanda 16 il ki fəaliyyət göstərən yeganə Azərbaycan brendi olan Saloğlu möhtəşəm bir kampaniya start verib. Yataq otağı, qonaq otağı dəsti ikisini bir arada 1037 azə yönəldə bilərsiniz. İnanmırsınız? O zaman Ulduz 1441 sizin ixtiyarınızdadır. Zəng edin və bütün kampaniya haqqında ətraflı məlumatı dəyərli dostumuzdan əldə edin.
O'Reilly Mac Travel istirahətə əlbəttə ki, yalnız bu adla, bu şirkətlə planlaşdırmağı sizə tövsiyə edirəm. Çünki O'Reilly Mac Travel daim məsuliyyət daşıyacaq. Siz istirahət etdiyiniz zamanda sizin rahatlığınız üçün hər bir şey əlindən gələni edəcək. Siz təkcə istirahət etməyəcəksiniz. Siz eyni zamanda öz gözəl komfortunuzu O'Reilly Mac-a təşəkkür etməklə kifayətlənəcəksiniz. Instagram sosial şəbəkəsində O'ReillyMac.travel yazaraq daxil ola bilərsiniz və bütün ən son turlar haqqında ətraflı məlumatı ilə dəyərli dostumuzun özündən ala bilərsiniz. Səyahət etməyi sevənlər, sizə şad xəbərimiz var. O'Reilly Mac Travel-dan endirimli tur paketlər təklifi başladı. Ən sərfəli və ən keyfiyyətli səyahəti bizimlə edə bilərsiniz. İstər Azərbaycanı, istərsə dünyanı qarış-qarış gəzib, səyahətdən zövq alacaqsınız. Milli və dünya mətbəxinin inciləri, ən komfortlu avtobus və təyyarələr, əsrarəngi şəhərlərin ən rahat otellərində səyahətin və istirahətin dadını çıxaracaqsınız. Bir sözlə, ən rahat və ən sərfəli səyahətinizin tək ünvanı O'Reilly Mac Travel-dır. BioLife Bambuk. Bax, bu həqiqətən də dərmanı sizə tövsiyə edirəm. Çünki arıqlamağın ən özəl və ən rahat yoludur ki, səhər 2 tablet içirsiniz və bütün gün ərzində ac qarına içirsiniz, bunu bənzərinizə çatdırım. Bütün gün ərzində gümrah və toxluq hissi sizdə yaradır ki, həm də ki, eyni zamanda çəkinizi atmaqda da yardımçıdır. Şəhərin bütün apteklərində var, yaxınlaşaraq öyrənə bilərsiniz. Hər hansı bir aptekdə yoxdursa, o zaman sifariş edin və mütləq əmin olun ki, tezliklə siz özünüzün BioLife Bambukunuza həmin şirkət, həmin aptek sizi qovuşduracaq. Arıqlayırıq sağlam yolla və rahat yolla BioLife Bambukla birlikdə. Artıq çəkidən əziyyət çəkənlərə şad xəbərimiz var. Lazımsız çəki kabusu geridə qaldı. Pi qatının düşməni BioLife Bambuk artıq xidmətinizdədir. Preparatın tərkibi insan orqanizmi üçün vacib olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa, maddələr mübadiləsinin intensivliyini artıraraq karbohidratlar və yağları parçalayır. Orqanizmi zəiflətmir, ishal və yorğunluq hissi yaratmır. Gözəlliyinizin və formada qalmağınızın təksiri BioLife Bambuk olsun. Əlbəttə ki, Teodor Aleksandr bu şirkəti həqiqətən təqdim etməkdə qürurlu dururam. İki qonağım, belə deyək də, bugündən etibarən artıq bizim dəyərli dostlarımızın siyahısına qatılıb. Teodor Aleksandr ümumiyyətlə 500 il artıq qoyulan əfsanəvi bir markadır ki, bax, yüksək mebel istehsalı məşhur olan ən böyük mebel istehsalçısıdır. Teodor Aleksandr 4000-dən artıq dizaynda zərif mebel, işıqlandırma və aksesuarlar istehsal edir ki, bu istehsal yalnız ənənəvi sənətkarlıq və qədim üsullarda müxtəlif dəyərli materiallardan istifadə olunur. Hər bir məhsul əl ilə düzənlənir. Mebellər əsasən qırmızı ağac, palıd ağacı, albalı ağacı və s. dəyərli ağac növlərindən hazırlanır. Mebellərdə olan hər növ mozaika xüsusi növ ağaclardan və ağac kötüklərindən hazırlanır. Dünyanın 36 ölkəsində var və oktyabrın 15-dən sonra inşallah artıq Azərbaycanda da yeni bir mağazasının möhtəşəm bir açılışı olacaq ki, inşallah hər birinizi orada gözləyirik. Əlbəttə ki, dərin təşəkkürümüzü bildirmək istəyirik ki, bugün bizi efirə hazırlayan, səhər-səhər gözünə yuxu getməyən qız xanıma təşəkkür etmək istəyirik ki, gəldi bizi burada makyaj etdi, gözəl saç düzümü yaratdı. Naz Beauty-sə təşəkkürümüzü bildirir və bütün tezdən oyan heyətini, kollektivini bəylərimiz ilə xanımlarımız da efir qrimi edərək sizlərə təqdim etdi. Təşəkkürlər. Geyinmə gəlincə isə əlbəttə mən Coco-ya təşəkkürümü bildirmək istəyirəm. Əminəm ki, Sima'da xüsusi təşəkkürləri var geyiminə görə. Buyur Sima. Bəli, mənim də xüsusi təşəkkürlərim var. Bizim bütün əməkdaşlarımızı gecikmədən, yubanmadan, təbii ki, öz üstünün arxasında olmayan tamaşaçı həmkarlarımızı işə vaxtında, zamanında çatdıran ekonom taksinin bütün heyətinə təşəkkürümüzü bildiririk. Əgər siz də təhlükəsiz, sürətli, qənaətli taksidən istifadə eləmək istəyirsinizsə, ulduz 9111-ə zəng vurun və bizim dostlarımızla siz də yaxından tanış olun. Və əlbəttə ki, bizim informasiya dəstəkçilərimiz var ki, Dəyaz, Milyaz və Trendazdır ki, onlara təşəkkürümüzü bildirmək istəyirik ki, verilişimiz bitər-bitməz haqqımızda bütün informasiyaları çox gözəl yayıb və sizə təqdim edirlər. Amma Sima, əminəm ki, geyimin bugün... Hazır olun. Aha.
Kim gəlir? Əlbəttə ki, bizim dəyərli müğənni qonağımız. Bəli, bizim sevimlimiz gəlir. Bizim çox gözəl bir qonağımız var. Qonağımız gəlir, amma qonağımızı qarşılamazdan öncə mən də təşəkkür eləmək istəyirdim. Geyimə, saç düzümünə görə təbii ki, Elşən Auro Studio saçıma görə təşəkkür, makyaja görə mən də qız xanıma təşəkkürümü bildirirəm. Geyim üçün isə təbii ki, Aytac butika təşəkkürlər. İndi isə qonağımızı qarşılayaq. Qonağımız Bəli. Kimdir Fira? Qonağımız daha yaxında hazırdır. Hələ ilk əvvəllərindən təqdim etdiyim kimi Sevda Ələkbərzadədir. Fanatlar hazırsınız? O zaman başladıq. Təşəkkür edirik. Səhər-səhər bizi nəşələndirdiniz, oynatdınız. Sümiklərimiz əsdirdi bu arada. Sizin rəqsi çox süper oynadınız. Həvəsləndim, hər rəqsdə oynamıram, hər müğənninin, hər ifaçı da oynamıram. Çox gözəl də rəqs elədiniz, onu qeyd edirəm. Keçək qonaq yerimizə, buyurunuz. Xoş gəlib, səfa gətirmişsiniz. Mən bir dənə qısaca, balaca bir dekorda dəyişiklik edim sizin icazənizlə. Çünki siz bax, ürəyiniz harda istəyir? Ürəyiniz harda istəyir, orada əyləşə bilərsiniz. Sima, üzr istəyirəm, mən bu dekorumu gətirməliyim və fikirləşirəm bunu harada yerləşdirsəm, siyə baxam görməyəcək. Bu, bilirsiniz, bu bir gizli sirdir. Bax, bu sirri mən sizlər üçün burada edəcəm. Çox maraqlıdır.
Bütün studiyanı gezdim bu arada. Xoş gəlib, səfa gətirmişsiniz bu arada bizim. Bu arada bütün tamaşaçılarımızı da salamlayıram. İnşallah ki bütün günləri uğurlu keçər və hamıya gözəl bir əhval-ruhiyyə arzu edirəm. Təşəkkür edirik. Eyni zamanda mən sizə sözlər yazacağam bura. Hansını ki Sima görməyəcək. Sima üzünü çevir zəhmət olmasa. Baxma. Bax bu sözləri, amma bunu belə yazacağım. Çünki Ədalət Şükürovdan artıq təcrübəm var. Sözləri baxıb öncədən deyirdim. Yəni cığalçılıq olmasın deyə. Firo, mən cığallıq eləmirəm heç vaxt. Sən orada qəliz sözlər yazma. Qəliz yazmayacağım, rahat yazacağım. Mən onu artıq monitordan görürüm. Çox səhvdir. Mən içində də heç nə görmürəm. Aha. Onda da görmürdüm, indi də görmürəm. Deməli, oyuncu qayrası belədir, Sevda xanım. Firo orada sözləri yazır və siz o sözləri mənə başa salmalısınız. Demədən, hə? Demədən, danışmadan, jestlərlə, mimikayla, jestikulyasiyadan istifadə edərək sözlərimizi deyirsən artıq efirdə də görürlər. Başlayırıq birinci sözdən. Masa. Masa, diqqət. Bəli. Təbrik edirəm sizin. Birinci tapıldı. İkinci söz, ikinci söz. Sükan arxasında səs siqnalı vermək. Səs siqnalı vermək. Siqnal. Siqnal. Səs. Təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm. Nə tez tapırsınız? Asan sözlər yazmışam. Yox, mən aktorluğu bitirmişəm. Yox, yəni gör qarşımda. Görüm sonuncu sözü. Bu çətin sözü. Bu biraz sözü. Çətin. Siz necə onu? Sima, baxma. Bilmirəm, mən çara baxmıram. Yəni yan nəzərlə belə onu görə bilmərəm. Yemək, ağız, diş. Mhm. Vaxt bitdi. Tapmadınız ki. Həkim. Diş həkimi, stomatoloq. Bravo. Sənət. Vaxtdan sonra tapıldı, amma nə edək? 2-1 oldu. Yox, tapdı da, tapdı. Öyrəşmişik artıq Sima cığallıq eləməyinə. Yox, yox da, tapdı da. Başa salan gözəl başa saldı. Bəli, başa salandan asıl. Amma bu hələ son deyil. Bizim yenə də oyunumuz var. Axı Firə ilə tapmacadır. Tapmacada biz nə edirik? Demək, mən sizə sözlər deyəcəm. Və o sözləri artıq siz müəyyənləşdirin. Ümumiyyətlə cümlə deyəcəm. O cümləni müəyyənləşdirməlisiniz, görək ki, söhbət nədən gedir. Başlayırıq birincidən. Hamımız onu elə həsrətlə gözləyirik ki, ayda bir dəfə olur. Ayda bir dəfə olur. Bəli. Hamı da onu həsrətlə gözləyir. Biz komandayıq da artıq, yenə düzdür. Cığallıq eləmə. Düzdür, komandayıq. O cığallıq eləmə. Yəni, məsələn, biz, məsələn, sizə aid olmaya bilər. Demin ki, maaş gününüz. Bəli. Söhbət elə maaşdan gedir, söhbəcəri mənasında təbrik edirik sizi. Malların etiketlərinə vurulur, təşkilatlarda olur. Təşkilatlarda olur. Malların etiketlərinə də vurulur. Malların etiketində nə ola bilər? Bax, buralarda. Bax, buralarda nə ola bilər? Arxada. Maiden nəsə hansı? Brand? O nədir? Brand? O nədir? Marka? Brand? Yox. Qiymət? Sonra, bax, bitti. O logodur. Logo. Hətta verilişlərdə də olur. Verilişin logosu da, kanalın da logosu da olur. Sıçan tutmaq üçün. Nədən istifadə olunur? Mışılovka. Nədir o? Tərcümə ilmi var da, tələ. Tələ, tələ. Tərcümə çəkləşmişsən. Tapıldı. Və əlbəttə ki, gedirik, baxırıq. Son vaxtlar Azərbaycanda da istehsal olunur. Necə, necə? Gedirik, biz səninlə getmişik, gecə vaxtı saat 12-də, demə. Oturub baxırıq, son vaxtlar Azərbaycanda da istehsal olunur. Həmişə istehsal olunur. Bu ki var, çox qəliz məsələdir. Sadəcə olaraq Azərbaycanda son vaxtlar vüsət alıb. Bu ki var, çox qəliz məsələdir. Çox qəliz məsələdir. Nədən gedir söhbət? Filan şey ki var, o çox qəliz məsələdir. Həm də ki çətin. Aha. Oy da, dilimin ucunda adamı deyə bilmirəm. 4 hərfdən ibarətdir. K hərfi ilə başlayır. Kino. Kino, bəli. Düzdür, bu çətində olsa, amma bir şey var ki, Sevdə onu həqiqətən də gözəl bacarır. O da əlbəttə ki, mahnı oxumaqdır. Vallahi, ifa ən gözəli oldu bəncə də. İndi mahnı ifa eləyəcəm. İfa edək. Xoşunuza gəlir əsas bax gedişat. Digər verilişlərdən fərqlidir. Mən ümumiyyətcə verilişdə çox xoşuma gəlir. Və bayaqları mən Xəzər TV-yə girdim. Mən çox təəccübləndim. Mən belə bir şey görməmişdim. Yəni ilk dəfədir ki, Azərbaycanda doğrudan bu səviyyədə belə kanal,
Yəni hər bir şey yenilənmişsiz, çox superdir və mən bununla sizi təbrik edirəm. İndi də super İfa gələcək. İfa ilə sizi təbrik edirəm. İfa ilə. Məmnuniyyətlə gözlərini bağla. Təşəkkür edirik. Təşəkkür edirik. Sağ olun qızlar. Çox gözəl bir mahnı idi. Çox təşəkkür edirəm. Çox sağ olun. Musiqisi Muxtar Abseynovun idi. Sözləri də ona aid idi. Məncə yeni mahnılardan idi. Və onu da qeyd edim ki, bu yaxınlarda yeni mahnımda işıqızı görüb. Hansıdır? O da Keçib Gedər adlanır. Wow. Xoş gəlib dünyamıza. Sağ olun, çox sağ olun. Sizə gözəl güllərimiz var. Bəli, güllərimiz var. Arzu edirik ki, bütün sevənlər sevdiyi insanlara gözəl gülləri bağışlasınlar. Çox sağ olun. Biz isə Edelweiss-imizə, sevimli Edelweiss-imizə təşəkkürümüzü bildirik bu gözəl güllər üçün. Çox sağ olun, mən gülləri çox sevirəm və çox təşəkkür edirəm ki, bugün mənə belə gözəl güllər hədiyyə edirsiniz. Sizə təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun ki, bizim dəyərli izləyicilərimizi sevindirdiniz. Sizinlə bu günlük sağollaşırıq, çünki sabah yenidən 8-dən 11-ə qədər nə edəcək? Oyan Azərbaycan deyəcək hər birinizə. Təbii ki, gününüz uğurlu olsun, sizə xoş istirahətlər.